Salam değerli izleyiciler, değerli dostlar. Reaksiya TV'nin efirinde yayınlanan siyasi reaksiya verilişinin saat 12.00 olan canlı bakışında her birinizi hoş gördük. Sizlerle ben Rusif Mehmet Soylu. Değerli izleyiciler, bugün bir kadar enaneden kenara çıkacağız ve qeyd edeyim ki, benim moderatorluğuma başlayacak ilk belə debattır ve xüsusilə Qazaxıstanda baş veren prosesleri Rusiyanın İctimaiyyətdə bir fikir formalaşıb ki, Rusiya yenidən SSR-ni bərpa eləmək istəyir. Bu nə dərəcədə realdır? Ümumiyyətlə, KTMT-nin Qazaxıstanda nə işi var? Və qeyd edeyim ki, əsker sayının artırılmasına davam edir və günü gündən artıq Rusiyadan Qazaxıstana doğru yeni-yeni dırnaqarası sülh məramlar getməyə davam edir. Debatımızın iştirakçıları isə siyasi şərhçi, dəyərli Şahin Cəfərli. Şahin bəy, xoş gördük. Dəvətinizi qəbul etdiyiniz üçün sizə minnətdarlığımı bildirirəm. Digər tərəfdə isə Real Partiyası İcra Aparatının rəhbəri, dəyərli dostumuz Natiq Cəfərlidir. Natiq bəy, xoş gördük. Xoş gördük. Dəvətimizi qəbul etdiyiniz üçün sizə minnətdarlığımı bildirirəm. Dəyərli izləyicilər, mən debatımıza keçməmişdən öncə sizlər üçün xüsusilə qeyd edeyim ki, bugün həqiqətən sözün əsl mənasında bir beyin fırtınasına şahidlik edəcəksiniz və bu mənada mütləq şəkildə yayımızı bəyənin və paylaşın və ümumiyyətlə tərk eləməyin, sonuna qədər izləyin ki, maraqlı faktlarla, maraqlı məsələlərlə yaxından tanış olmaq imkanı əldə edəsiniz. Qeyd edeyim ki, yayımıza daxil olan kimi maksimum şəkildə bəyən düyməsinə toxunun və videomuzu paylaşın. Sosial şəbəkələrdə mən sizin hər ikinizin izləyirdim və qeyd edeyim ki, bir fikir aylığı var idi. Xüsusilə bu fikir aylığı sadəcə sizlərin deyil, eyni zamanda cəmiyyətin arasındakı bir müəyyən fikir aylığına da işarədir. Bir tərəfi deyilir ki, bu etirazların səbəbi olmalıydı, məqsədi olmalıydı. Əgər məqsədi yoxdursa, bunu doğru hesab eləmirəm və Ərəb baharı kimi bir prosesin ardı gəldi deyə bilərik. Eyni zamanda Şahin bəy də qeyd edirdi ki, nəticədən asılı olmayaraq bu etirazlar bir mənalı şəkildə mütləq idi və olmalıydı. Bunun bir məqsədi olmasa da, bəli, haqlı bir etiraz idi. İstəyir Şahin bəy, sizinlə başlayaq. Ümumiyyətlə, Qazaxıstanda nələr baş verir? Ümumiyyətlə, Qazaxıstan toplumu çox maraqlı və mən deyərdim ki, çox dinamik bir toplumdur. Yəni, bizdə nəyə görəsə belə fikirlər formalaşıb ki, ümumiyyətlə, təkcə Qazaxıstanla bağlı deyil. Ümumiyyətlə, Orta Asiya ölkələri ilə bağlı bizim toplumda, cəmiyyətdə belə bir fikirlər formalaşıb ki, onlar güya çox pasiv əhalidir, onlar siyasətə qarışmırlar, onlar yerli hökumətlər nə deyirsə ona əməl eləyən üzü yola xalqlardır. Amma halbuki sırf Qazaxıstanın timsalında bu fikirlərin mən çox yanlış olduğunu söyləməliyəm. Yəni, Qazaxıstanın yaxın keçmişinə nəzər salsaq, orada dəfələrlə bu cür, yəni buna bənzər etiraz aksiyaları baş verib. Elə bundan əvvəlki ən ciddi etiraz aksiyası kimi 2011-ci ildə Qazaxıstan qərbindəki yenə həmin Mangistau vilayətinin Janauzen şəhərində yerli neftçilərin biz tətilini və daha sonra böyük etiraz aksiyasını buna misal kimi göstərə bilərik. Həmin aksiyalarda hətta qan da tökülmüşdü, bir xeyli insan da həlak olmuşdu. Yəni, belə bir ənənə Qazax toplumunda var. Beləcə də biraz daha əvvələ geçsək, hətta SSRİ dövrünə qayıtsaq, o məşhur hadisə 86-cı ildə hamı bilir. Onu bir daha xatırlatmaq yerinə düşər ki, yəni Gennadi Kolbinin, yəni Rus, milliyyətçə Rus olan birinci katibin təyin olunmasına qarşı ciddi bir xalq etirazı oldu Qazaxıstanda və hətta yanılmıramsa 200-ə yaxın insan o aksiyalarda, yəni o etirazlarda həlak oldu. Yəni belə bir hadisə də baş verib Qazaxıstanın keçmişində. Yəni Qazax toplumu kifayət qədər dinamik və yeri gələndə, ehtiyac duyanda və yaxud da zəmin yarananda çox asanlıqla etirazlara qalxan bir toplumdur. Elə ötən illərdə də baş verib. 2018-də, 2020-ci ildə, məsələn, parlament seçkilərindən sonra mənim xatirimdədir. Yenə düzdür, bu qədər kütləvi olmamışdı, amma yenə etiraz edənlər olmuşdu. Xüsusən də Almatı şəhərində. Bu etirazlar hər zaman daha çox Almatıda mərkəzləşir. Nəyə görə? Çünki Almatı həm ölkənin keçmiş paytaxtıdır, həm ən böyük şəhəridir, həm də daha çox siyasi şüuru biraz yüksək olan təhsilli əhalinin yaşadığı bir şəhərdir. Ona görə Almatı hər zaman bu cür aksiyaların mərkəzi qismində çıxış edir. Yəni, etirazların nədən başladığı hamıya məlumdur. Mən o çox detallara enmək istəmirəm. Yəni, sosial tələblə, sosial-iqtisadi tələblə başladı. Ondan sonra bunun miqyası böyüdü və aksiyalar belə deyək, siyasiləşdi. Siyasi tələblər də irəli sürülməyə başlandı və ondan sonra da məlum hadisələr baş verdi. İndi siz konkret suallar verdikcə biz təbii ki fikirlərimizi izah edə bilərik. Natiq bəy, sizin də bir ilkin versiyalarınızı dinləyək zəhmət olmasın. Şahin bəyin ilkin giriş sözlərində dedikləri böyük ölçüdə haqlıdır təbii ki və Qazaxıstanda zaman-zaman
nümayişlərdə, etirazlar da olub və bu son hadisələrin başlanğıc nöqtəsi kimi vilayətlərin birində qazın qiymətinin artması baş verdi və nəticə itibarilə insanlar haqlı olaraq buna etiraz elədilər və etirazın nəticəsində təqribən 24 saatdan biraz çox keçmiş zaman kəsimində qiymətlər yenidən aşağı salındı, hətta ilkin qiymətlərdən də aşağı salındı və qiymətlərin 6 aylıq dondurulması ilə bağlı qərar verildi. Burada maraqlı bir bəzi nüanslar var, istəyərdim izləyicilərimiz də bunu dəqiq bilsinlər. Çünki mən sosial şəbəkələrdə də, ictimaiyyətdə gedən müzakirələrdə də görürəm. Sanki qiymət artımı bütün ölkə ərazisində baş vermiş və buna etiraz olmuş kimi təqdim olunur çox zaman. Qazaxıstan Azərbaycandan ən azından fərqli olaraq kifayət qədər liberal iqtisadiyyata malik ölkədir. Kifayət qədər qiymətli kağızlar bazarı var, onların tarif şurası yoxdur. Gecələr yığışıb qiymət qaldırmırlar və həmin vilayətdə qiyməti qaldıranda dövlət deyildi, sıxılmış qaz istehsalçılarının qiyməti artırılması ilə bağlı qərarı olmuşdu. 100%. Bəli, xalq da haqlı olaraq etiraza qalxdı, haqlıdır, etirazında da haqlıdır. Sosial məsələlərlə bağlı etirazların olması doğrudur. İnsanlar bu məsələlərə etiraz etməlidirlər də, etdilər də və nəticə də əldə etdilər. Üstündən 24 saatdan biraz çox keçmiş zaman kəsimində, təqribən 36 saatdan sonra ilkin nəticələr oldu. Və bu, bütün ölkə ərazisində qiymət artımı olmamışdı deyə başqa şəhərlərdə etirazların müxtəlif səbəbləri var idi. Onların da əsasında daha çox sosial məsələlər dururdu. Qiymət artımı ilə bağlı, maaşlarla bağlı, pandemiyanın yaratdığı psixoloji durumla bağlı, lockdownlar, qapanmalar orada da baş vermişdi. Və Qazaxıstan cəmiyyətinin biraz xəritəsində cızmağa ehtiyac var məncə, prosesləri başa düşmək üçün. Qazaxıstan çox gənc toplumdur. Müstəqillikdən üzü bəri əhalisi təqribən 9 milyona yaxın artıq. Və bugün əhalinin yarıya yaxını, az qala yarıya yaxını 30 yaş və daha aşağı yaş qrupuna aiddir. Yəni 18-30 yaş o gənc dinamik, hansı ki etirazların həmişə önündə gedə biləcək potensialı olan insanların sayı kifayət qədər çoxdur. Və kifayət qədər sürətlə də bu gəncləşmiş bir ölkə idi. Və həmin o gənc nüfuzun, gənc insanların bir çoxları işsizliklə bağlı, sosial problemlərlə bağlı zaman-zaman bu problemlərlə qarşılaşırdılar. Amma lap dərinə getsək, Rusiyadan sonra makroiqtisadi göstəricilərinə görə, adam başına düşən ÜDM-ə görə, əhalinin gəlirlilik səviyyəsinə görə, əhalinin orta aylıq maaşına və təqaüdlərinə görə Qazaxıstan MDB-də ikinci, üçüncü yerləri həmişə bölüşdü. Rusiyadan sonra ya Belarus önə çıxırdı, ya bəzi parametrlərdə, ya Qazaxıstan önə çıxırdı. Yəni, demək olmaz ki, Qazaxıstanda postsovet məkanında ən kasıb ölkələrdən biri xeyr. Azərbaycana nisbətən də kifayət qədər varlı ölkədir. Hətta adam başına düşən ÜDM onlarda 9300-9400 dollardır. Azərbaycanda 4500-ə hələ çatmıyor. Yəni, iki dəfə artıqdır. Yəni, burada sosial problemlərin olması var, sosial problemlər var, işsizlik problemi var, qiymət artımı problemi var. Necə ki, dünyada da inflyasiya var. Azərbaycanda da bu dəqiqə ən çox müzakirə olunan məsələlərdən biri inflyasiyadır. Qazaxıstanda da eyni proses gedirdi. Amma Qazaxıstanın başqa problemləri də var. Qazaxıstanın problemlərindən biri odur ki, Qazaxıstan cəmiyyəti klanlaşmış cəmiyyətdir, ruslaşmış cəmiyyətdir. Yəni, cəmiyyətin avtoritar liderləri, yəni Nazarbayev, ondan sonra da Tokayev indi yeni-yeni lider olmağa çalışır ən azından. Amma Nazarbayev dönəmini götürsək, müstəqillikdən üzü bəri ancaq bir şəxsin idarə elədiyi ölkə olub. Və onun ən böyük səhvi oldu ki, zaman-zaman, dalğa-dalğa bütün sivil institutları, müxalif institutları, sivil toplumu, medianı zaman-zaman məhv etməyə başladı. Və bunun əvəzinə ölkə daxilində müxalif, dırnaq içində müxalif adlandıra biləcək kəsimlər məhz o klanlar oldu. Klanların maraqlarının idarə olunması baş verdi. Yəni, Nazarbayev hakimiyyəti dönəmində qeyri-açıqar şəkildə, yəni qeyri-legal şəkildə, amma bir gentleman sazişi var idi ki, bütün klanların belə obraz desək dolanışıq yeri var idi. Və həmin klanlar da o gentleman sazişinə uyğun olaraq zaman-zaman bu sazişi qorumaq üçün, bu elitanın konsolidasiyasını qorumaq üçün fəaliyyət göstərirlər və Nazarbayevi diktatoru, avtoritar rejimin rəhbərini dəstəkləyirlər. Və onlardan çıxan müxaliflər bugünə qədər və bugün də müxalifət adı ilə müsahibə verənlərin hamısı da o klanlar tərəfindən dışlanmış, vaxtı ilə vəzifədə olmuş, çoxlu pul qazanmış, hətta oğru olmuş da açıq deyək.
bir Ablazov, Ablazov. 8 milyardı var adamın. Yani sübut olunmuş 8 milyarda yakın vəsaiti var. Yani indi də müxalifətin lideri özünü elan edib. Yani ölkəni oğurlayan, ölkədə talayan insanlardan biri olub. Zaman zaman o talamaq həddi yuxarı olanda və yaxud da Azərbaycanda da bu zaman zaman olub da sənə ayrılan həddi keçəndə, daha çox pul oğurlamağa başlayanda sistem səni dışlayır. Və bugün baş nazirləri, keçmiş baş nazirləri belə yarım müxalifət kimi çıxışlar eləyən Londondadır. Bu Avropa ölkələrində var. Ən birinci müxalif çıxışlardan birini eləyib Nazarbayeva qarşı qızının həyat yoldaşı, hansı ki sonradan Viyana Avstriya həbsxanasında müəmmalı şəkildə həyatını itirdi. Yəni orada institutlaşmış müxalifət olmuyor. Və avtoritar liderlərində ən böyük səhvi budur ki, müxalifəti məhv etməklə, institutlaşmağa imkan verməməklə, ancaq klanlar və daxili qarşıdurmalar, qarşılı daxili belə anlaşmalar üzərində dövlət idarə etmək istəyəndə bu tipli vəziyyətlərdə bax dövlət sinifdə qalır, hökumət sinifdə qalır. Və nəticə itibarilə də etirazların böyüməsində klanlarından oldu, ciddi klan hesablaşmaları oldu, ciddi şəkildə. Yəni bu açıq-aşkar görülür. İnsanların orqanik, təbii və haqlı etirazlarından istifadə edənlər də oldu və nəticə itibarilə də bu ən azından ayın 5-i, 6-sı hakimiyyətsizlik dönəmi oldu. Küçədə polis yox idi, hüquq mühafizə orqanları demək olar ki, yox idi, xüsusi xidmət orqanları yox idi, ordu yox idi. Sonradan Nazarbayevin hakimiyyətdən uzaqlaşdırılması yolu ilə Tokayev vəziyyəti nəzarətə alacağını düşündü. Əslində bu da konstitusiyaya uyğun deyil. Konstitusiyaya uyğun olmamaq, konstitusiyanın özü elə insan məntiqinə uyğun deyil. İnsanı ömürlük halsa vəzifəyə təyin etməzlər. Yəni bu məntiqsizliyin lapik nöqtəsidir. Amma bundan istifadə edir, yəni Tokayev, Nazarbayevin kölgəsini bir dəfəlik özlərindən atmağa çalışdı mı? Bəli, çalışdı. Amma bunu sonuna qədər idarə edə bildi mi? Yox. İdarə edə bilməməsinin səbəblərindən biri də son hadisələr göstərdi ki, Nazarbayev klanının da çox ciddi şəkildə xətrinə dəyə biləcək, belə deyək, addımlar attı. Yəni, Nazarbayevin özünü vəzifədən uzaqlaşdırılması, bəzi qohumlarının vəzifədən uzaqlaşdırılması artıq bu klana qarşı müharibə elan edilməsinin nəticəsi idi ki, nəticə itibarilə də sıraha gün, yəni dünən onların xüsusi xidmət orqanlarının rəhbərinin həbs olunması və dövlət çevrilişi və yaxud da dövlətə xəyanətdə ittiham olunmasının mənə elə gəlir ki, səbəblərindən biri də budur ki, ola bilər Nazarbayev klanı bir ayın 4-dən sonra öz əlində olan kifayət qədər böyük rıçaqları hesabına polis və xüsusi xidmət orqanlarına müdaxilə etməmək üçün bir müəyyən göstərişlər də verə bilərdi ki, iş böyüsün, diktatorlar necə düşünür? Xalq dizə gələndə gəlib təzədən mənə yalvaracaqlar. Bəlkə də Nazarbayev əgər həyatdadırsa, hələ də proseslərə müəyyən dərəcədə iştirak edirsə, bəlkə də bunu düşünərək və yaxud da qəzəbindən, çünki diktatorların beynində gedən proseslər məntiqlə izah olunmaz proseslərdir. Dedi, bəlkə xalq gəlib təzədən mənə diz çöküb üzr istəyib təzədən geri qaytaracaq. Bilmirəm, amma ən azından görünən odur ki, xüsusi xidmət orqanları və polis orqanları 2 gün 48 saat ölkəni talan edilməsi ilə göz yumdular. Tamam. Həm də ona görə göz yumdular ki, sonradan bundan istifadə edib represiv addımlar atsınlar və Rusiyanı o da qəbəni ora dəvət etsinlər. Mən burada yenidən üzümü tuturam dəyərli Reaksiya TV izləyicilərinə. Bizi hazırda sadəcə YouTube üzərindən 700-dən yuxarı canlı olaraq şəxsizdir. Hər birinizə təşəkkür edirəm. Lakin bəyənmə sayı 181-dir. Lütfən videomuza daxil olan kimi maksimum şəkildə bəyan düyməsinə toxunun və videonu paylaşın. Mən bunu hər dəfə sizə xatırlatmaq istəmirəm, ancaq neyniyək ki, YouTube-un da iş prinsipi belədir ki, video nə qədər çox bəyənilsə, o qədər də insanın qarşısına çıxır. İndi isə gələk Şahin bəy. Bu son Natiq Cəfərli ilə müəyyən fikir ayrılığınız vardı. Sosial şəbəkədə də mən çox diqqətlə izləyirdim. Siz qeyd edirdiniz ki, yenə deyirəm, etirazlar haqlı etirazlar idi. Lakin Natiq bəy deyirdi ki, bunun bir səbəb məqsədi olmalı idi. Bir nəticə olmalı idi. Yox, etirazın özü-özlüyündə haqlıdır. Haqlıdır, yox. Etiraz yani, özü-özlüyündə haqlıdır. Nəticə olmalı. Amma nəticəyə bax, Rusun ora girməsi və yaxud da klanlar arasındakı davanın bu qədər qızışması Qazaxıstan xalqı üçün də, Qazaxıstan dövləti üçün də kifayət qədər problemdir. Buna mütləq toxunacağıq. Mən istəyərdim Şahin bəy fikirlərini əsaslandırsın, zəhmət olmasa. Natiq bəylə niyə uzlaşa bilmədiniz bu məsələdə? Əvvəlcə bu klan məsələsinə bir aydınlıq gətirmək lazımdır. Bəli, doğrudur ki, Qazaxıstan cəmiyyəti 3 ruz deyilən ittifaqa ayrılır, belə deyək. Yəni ruzun mənası, rus sözünün mənası ittifaq, birlik, hətta yüzlük deməkdir.
Amma bu Rus ölkənin Ruslara ayrılması daha çox coğrafi prinsiplə əlaqədardır. Yəni məsələn Böyük Rus adlanan əraziyə aiddir Qazaxstanın cənub-qərb vilayətləri, Orta Rusa aiddir mərkəzi və şərq vilayətləri, Kiçik Rusa da aiddir ölkənin qərb və şimal-qərb vilayətləri. Yəni bu bölgü daha çox coğrafi prinsiplə əsaslanır. Yəni konkret olaraq tutaq ki məsələn biz Rusları bir təşkilati struktur kimi təsəvvür eləyə bilmərik. Belə təsəvvür eləsək bu yanlış olar. Yəni tutaq ki Böyük Rusun tutaq ki bir təşkilatı var, bir lideri var. Onlar tutaq ki hər gün iclaslar keçirirlər, qərar qəbul edirlər, necə hərəkət eləmək lazım olduğu barədə məsləhətləşirlər. Belə bir şey yoxdur. Yəni konkret bir təşkilati strukturu, konkret bir lideri yoxdur. Sadəcə olaraq ölkə əraziləri bu Ruslara ayrılır. Məsələn bizdə necə ki biz deyirik cənub bölgəsi, düzdürmü? Lənkəran, Astara, Masallı, Lerik Cənub bölgəsi və yaxud da şimal bölgəsi deyəndə hansı rayonlardır? Quba, Qusar, Xaçmaz. Belə orada da təxminən buna bənzər bir bölgüdən söhbət gedir. Və həmin ərazilərdə yaşayan xalqlar da, yəni tayfalar, nəsillər, ümumiyyətlə əhali həmin Ruza aid edilir. Yəni bu daha çox şərtidir, şərti xarakteri daşıyır. Və eyni zamanda Qazaxstan tipli ölkələrdə biz bilirik ki, Natiq bəy də qeyd etdi, yəni cəmiyyətdə demokratik institutlar inkişaf etmədiyi üçün cəmiyyət institutlaşmadığı üçün orada hakimiyyət uğrunda mübarizə daha çox hakimiyyətin öz içərisində, yəni dövlət aparatının öz içərisində cərəyan edir. Və bu mübarizənin də aydın iki tərəfləri olur. Həmin tərəflər də təbii ki, dövlət içərisində və cəmiyyət içərisində özünə tərəfdar toplamağa, güc toplamağa çalışır ki, bu hakimiyyət uğrunda mübarizədə və yaxud da güc uğrunda, nə bilim kapital uğrunda mübarizədə bir üstünlük qazansın. Tərəfdar toplayanda da kimlərə üstünlük verirlər? İnandıqları adamlara. İnandıqları adamlar kimdir? Təbii ki, qohum-əqrəba və həmyerlilər. Yəni bu bizdə yoxdurmu? Bizdə də var. Yəni bu baxımdan yəni Qazaxıstan nümunəsini çox qeyri-adi və digər ölkələrdən tam fərqli bir nümunə kimi qeyd eləmək doğru deyil. Bu cür mübarizələr, bu cür belə deyək, hakimiyyət daxili çəkişmələr, saray daxili çəkişmələr hər yerdə var. İndi bizdə də var, amma bizdə biraz tutaq ki, fərqlidir. Məsələn, Qırğızıstanda da müxtəlif tayfa birlikləri var və onların mübarizəsi davam edir. Yəni bu baxımdan sırf bu hadisə klanların hesablaşmasıdır demək və bu cür təqdim etmək doğru deyil. Sadəcə olaraq, bəli, hadisələr başlayandan sonra aydındır ki, hər tərəf öz maraqları naminə bundan istifadə eləməyə çalışır. İstər daxili qüvvələr olsun, istərsə də xarici qüvvələr olsun. Bunlar təbii ki, hadisələrin gedişatını öz maraqları istiqamətinə yönləndirməyə çalışıblar və Qazaxıstanda da məncə bu baş verdi, yəni hadisələr başladıqdan sonra. Məsələn, belə iddialar da var ki, əslində bu hadisələri təşkil edənlər və yaxud da yönləndirənlər Nazarbayevin öz çevrəsidir. Halbuki, məsələn, ilkin dövrdə belə fikirlər var idi ki, bu Rusiya tərəfindən təşkil olub, məqsəd də Nazarbayevi kənarlaşdıraraq orada, nə bilim, Rusiyanın maraqlarını hansısa şəkildə təmin eləməkdir. Bu fikirlər məncə doğru deyil, mən ilk gündən buna qarşı çıxdım. Yəni, Rusiyanın Qazaxıstana qayıtmaq üçün bu hadisələri təşkil etdiyi ilə bağlı fikirlərə mən heç cür qatıla bilmərəm. Çünki Rusiya zaten Qazaxıstandaydı. Yəni, Rusiya Qazaxıstanı tərk etməmişdi ki. Rusiyanın Qazaxıstanda minimum 5-6 hərbi obyekti var. Bunların da ən nəhəngi, bilirsiniz ki, Baykanur, məşhur Baykanur kosmodromudur ki. Yəni, 50 illik sadəcə. Bəli. Yəni Rusiyanın bir çox orada hərbi obyektlər var, poligonlar var, Rusiya ordusunun bugün də istifadə elədiyi. Eyni zamanda əhalisinin nə qədər, neçə faiz? Bəli, yəni Qazaxıstan eyni zamanda Rusiyanın inteqrasiya layihələrinin çox aktiv iştirakçılarından biridir, hətta təsisçilərindən biridir, hətta ideya müəlliflərindən biridir. Avrasiya İttifaqının ideya müəllifi Nazarbayevdir, hələ 94-cü ildə bunu irəli sürmüşdü, SSRİ dağılandan çox qısa müddət sonra. Halbuki bu layihələr də biz bilirik ki, faktiki olaraq Rusiyanın post-sovet məkanındakı maraqlarını təmin etməyə və Rusiyanın yenidən bu məkana, SSRİ dövründə olduğu kimi, yəni Moskvanın bu məkana yenidən hakim olmasına hesablanmış birliklərdir. Bunu da təsisçi qismində Nazarbayev çıxış eləyib. Yəni bu baxımdan Rusiya ora daxil oldu ki, Nazarbayevi devrilsin, Rusiya bunu təşkil etdi ki, Nazarbayevi kənarlaşdırılsın barədə bu istiqamətdəki fikirlərin mən açığı ciddi qəbul eləmirəm. Amma Rusiya hadisələr başlayandan sonra əlbəttə ki, bundan yəni Rusiya məncə təşkil eləmədi, amma hadisələr başlayandan sonra bundan öz maraqları naminə istifadə etməyə çalışdı və hal-hazırda da onu izləyirik biz. Və eyni zamanda onu da qeyd eləmək istərdim ki, əslində Nazarbayevin prezident kürsüsünü 2019-cu ildə Tokayeva ötürməsində də Rusiya çox ciddi rol oynayıb. Yəni
Rusya Qazaxıstanı elə belə əldən verən bir verəcək bir dövlət deyil. Bu baxımdan Nazarbayevin bu qərarında da məncə Nazarbayevin şəxsi iradəsindən daha çox məhz Rusiya faktorunu biz qeyd eləməliyik ki, yəni hakimiyyətin məhz hakimiyyətin tranzitində, varis qismində, məhz Tokayevin seçilməsində mən Rusiya amilinin ciddi rol oynadığını düşünürəm. Yəni, belə deyək, Qazaxıstanda hakimiyyətin ötürülməsi 2019-cu ildə başladı bir proses kimi və bu hadisələr də başlayandan sonra bu proses, Rusiya sanki bu prosesi, yəni hakimiyyətin Tokayevə ötürülməsi prosesini yekunlaşdırmaq istiqamətində bu hadisələrdən yararlandı. Çox maraqlı məsələyə gəldi. Xüsusilə Natiq Cəfərinin fikirlərini öyrənmək istəyirəm bu məsələdə, çünki belə bir iddia səsləndirmişdiniz ki, İndi bir ölkə başçılarının görüşləri zamanı, qeyri-rəsmi görüş zamanı Vladimir Putin sadəcə Nazarbayevlə görüşdü. Eyni zamanda Tokayevlə. Kənar prezidentlərdən, kənar ölkələrin prezidentlərindən Tokayevlə və Lukashenko ilə görüşdü. MDB-nin o formatına aidiyyatı olmayan şəxs kimi də Nazarbayevlə görüşdü. Və bir saatdan çox şəxsi görüşləri oldu və sonradan xatırlayırsınız o kadrları ki, yola salanda da özü yola salmadı. Lukashenko yola saldı Nazarbayevi. Maşına ötürdülər, otuzdurdular və yola saldılar. Söhbət nədən gedir? Biz keçmişdəki bəzi olan hadisələrdən hadisələri analiz etməliyik, baxmalıyıq. Amma gələcəkdə ola biləcək hadisələri analiz etmək üçün sırf ancaq və ancaq keçmişdə nə baş verib onu baz almaq, onu örnək almaq doğru deyil. Söhbət nədən gedir? Rusiyanın indi yeni qurduğu, qurmaq istədiyi, ən azından qurmaq istədiyi yeni ittifak modeli, nə Avrasiya modeli deyil, nə MDB modeli deyil, nə gömrük ittifaqı deyil, nə OKDB deyil, ODKB deyil. Rusiyanın qurmaq istədiyi model tamam fərqlidir. Və burada biraz arxaya keçmək lazımdır. Biraz hadisələri 20-ci ilə daşımaq lazımdır. 20-ci ildə Belarusiyada başlayan hadisələrdə və Lukashenkanın ayaqda qalmasında yeganə ən böyük güc kim oldu? Putin oldu və Rusiya oldu, Lukashenkanı ayaqda saxlayan və qərblə bütün əlaqələrinin kəsməsinə şərait yaradan Putin oldu. Və nəticə itibarilə nə baş verdi? 96 idi ya 97-ci ildən ittifak müqaviləsinin ilkin elanı olmuşdu, amma Lukashenko çox ciddi strateji qərarların verilməsindən illərdir, 10 illiklərdir çəkilirdi. Çəkilirdi də. Seçkidən təsəvvür edin ki, Belarusiyadakı seçkilərdən 3-4 ay qabaq Lukashenko hər çıxışında çox vektorlu dünyadan, çox vektorlu xarici siyasətdən, qərblə münasibətlərin yaxşı olmasından, hətta Putinin də, Rusiyanın da ən çox zəhləsi gedən jurnalistlərdən biri olan Ukraynalı Qardona müsahibə verir və orada Putini Valoca adlandıraraq, biraz da aşağılayıcı tərzdə bizim özünənin müstəqilliyi və qərblə münasibətlərin yaxşılaşdırılması üçün çalışdığı ilə bağlı müəyyən bəyanatlar verildi. Və çox vektorlu siyasətin davam etdirəcəyini 2020-ci ilin yay aylarına qədər Lukashenko açıq-açıq bəyan edirdi. Və o ittifak müqavilələrindəki detalların imzalanmasından qaçınırdı. Bəli, ümumi bəyanat var idi, 90-cı illərdən var idi, amma detallı şəkildə hansısa bir qaydaların imzalanmasına, hansısa bir şəkildə bu irəliyə aparılmasında tərəddüdləri də var idi. Qərbin apardığı səhv və mənasız siyasət nəticəsində, o həmin dövrdə, çox səhv, həddindən artıq səhv siyasət nəticəsində, xalqın orqanik etirazları orada da baş verdi. Belarus xalqı kifayət qədər eğitimli xalqdır və o etirazların olmasında təbii ki, diktatordan canını qurtarmaq istəyirdi. Təbii ki, institusional olaraq yeni bir sistemə keçmək istəyirdi, amma bacarmadı, yetişmədi o həmin hadisələrin məntiqi sonluğu həm də ona görə olmadı ki, həm Rusiya faktoru orada rol oynadı, həm də Belarus müxalifətinin lidersizliyi və vizyonsuzluğu da burada müəyyən rol oynadı. Həm də mənim şəxsi fikrimdir, Belarus müxalifəti adı altında fəaliyyətdə olan insanların böyük əksəriyyəti də Rusiya ilə çox sıx münasibətlərdə olan insanlar idi. Əsas prezidentliyə namizədlərdən biri, Lukashenko hələ də onu həbsdən buraxmayıb, səhv eləmirəmsə, Qazprombank Belarusun rəhbəri idi, hansı ki Rusiyanın ən böyük banklarından birinin başçısı idi. O, Rusiyadan icazəsiz, Qazpromun pulları olmadan, Putinin icazəsi olmadan prezidentliyə namizəd belə olmazdı. Yəni, mümkün deyil də, bunu təsəvvür eləmək belə mümkün deyil. Nə baş verdi? Qərbim də yenə deyirəm də, çox səhv strateji səhvləri nəticəsində Putin Belarusiyada möhkəmləndi. Lukashenkanı diz üstündə otuzdurdu, o çox vektorlu siyasətindən əl çəkdirməyə, rəsmən bunu bəyan etməyə vadar elədi. Lukashenko zatən Rusiya ilə Belarusiya çox yaxın idi, heç kim bunu inkar eləmir.
Amma indi artıq vilayət səviyyəsinə düşdü, Rusiyanın bir vilayəti səviyyəsinə düşdü, Lukashenko da oranın general qubernator səviyyəsinə düşdü, prezidenti yox. Və nəticə itibarilə də 28 ittifaq müqaviləsinin detalları haqqında sentyabrda müqavilə imzalandı. Hətta bundan da ötəsinə Lukashenkonun son bəyanatları Putinin deyə bilmədiyini və yaxud da demək, hələ demək istəmədiyini son bəyanatlarında, müsahibələrində, hətta pravoslav yeni ilinin qəbulunda kilsədəki belə çıxışında yeni ittifaqın anonsunu verdi 22-ci ildə hətta olacağını, hətta ora Ukraynanı da qatdı. Qazaxıstan, Belarusiya, Rusiya və Ukrayna yeni ittifaqın qurucusu olacaq, hətta cümləsi də belə qurulur ki, Avropa Birliyinin səhvlərindən də dərs çıxardacaq. Sovet İttifaqının səhvlərindən də dərs çıxardacaq və yeni bir modelə gedəcək. Yəni, keçmişdə olanlarla bugün baş verənləri izah eləmək mümkün deyil. Qazaxıstan kim deyirdi ki, Rusiyanın orbitindən kənardadır? Heç vaxt olmuyor. Olmuyor. Heç vaxt ola bilməz. Çünki Qazaxıstan Rusiyanın orbitindən çıxmağa cəhd göstərsə, orada bir yox, 8 dambas olacaq. Maraqlı məsələ gəldi. Tutaq ki, Nazarbayev həmin o Türk Dövlətləri Birliyinin samitində iştirak elədi, orada görüşlər keçildi. Türkiyə dövlətlərinin bir-birinə inteqrasiyası məsələsi ön plana çıxdıqdan sonra bunların baş verməsi insanlarda təbii olaraq bu sualı ortaya çıxarır ki, Rusiya cəzalandırır mı Nazarbayevi bununla? Azərbaycan iştirak eləməmişdi, o səfərə məsələ Tokayev iştirak eləməmişdi. Onun təşəbbüsü ilə Qazaxıstan ümumilikdə onu iştirak eləmişdi. Mən bir, gəlin Belarusdan, gəlin Qazaxıstana iki cümlə ilə yekunlaşdırım, sonra davam eləyə sizin sualınıza da cavab verim. Mənə nə gəlir ki, Putin çox tələsir, həddindən artıq tələsir, çünki çox böyük qərb Rusiya-Çin qarşı durmasına doğru gedirik də, zaten bu davam edirdi. Amma daha gərginləşmən dövrdür. Yeri gəlmişkən elə bugün də Jenevada danışıqlar başladı. Danışıqlardan öncə də səsləndirilən bəyanatlardan anazı belə başa düşülür ki, bir-birlərini orada dövməsələr yaxşıdır. Yəni, uzun illərdən sonra hələ uzlaşmanın çox çətin ola biləcəyini görürsən ən azından. Söhbət ondan gedir ki, bu tələskənlik və bu konsolidasiyanı sürətləndirmək Putinin bir boynunun borcu kimi özünü görür. Bu bir. İkincisi, Putinin bir psixoloji portretini də cizmək lazımdır. Adamın yaşı ötür, 72 keçdi. Tarixdə nə iləsə qalmaq istəyir və SSR-nin dağılmasını 20-ci əsrin ən böyük siyasi fəlakətə adlandıran insandır. Yəni, bu nəsə eləmək istəyir? Və bunun üçün də, əgər Belarusiya ilə Rusiya sabah ikisi bir yerdə lap ittifak dövlətinin lap üst səviyyəsini elan etsələr, bu qeyri-ciddi səsləndir. Çünki bu Slavyan birliyinə bənziyir də. Slavyan xalqlarının zaten biridirlər, indi də biridirlər. Amma burada Qazaxıstan həlqəsinin olması çox vacibdir. Ərazisinə görə, dünyanın 9-cu ərazisinə görə ölkəsidir. Strateji əhəmiyyətinə görə Mendeleyev cədvəlində nə görürsünüz elementlər? 2% orada. Bəli, hamısı orada var. Yəni strateji coğrafi mövqeyinə görə, Çinlə sərhəddə olmasına görə, bir çox önəmli məsələlərə görə, həm də Orta Asiyanın da bir lideridir də, yəni bir mənalı postsovet ölkələr, Qırğızstan məsələn Qazaxıstandan çox asılıdır. Yəni bunları nəzərə alaraq Qazaxıstanın da hansısa bir formada burada iştirak etmək istəyini mənə elə gəlir ki, Putin, yenə təkrar edirəm, mən o söhbətin iştirakçısı deyiləm, ola da bilməzdim bunu, bəlkə də tarix 50 ildən sonra çatır. Maradı iddia edəm. Bəli, amma orada yəqin ki, Nazarbayeva hansısa təklifləri olur. Və Nazarbayev da xalqını sevdiyinə görə yox, dövlətini sevdiyinə görə yox. Həm də ona görə ki, başının üstündə yegan, təzədən kimlərinsə olması, ən azından Nazarbayev ölkə daxilindəki qərarlarda tək mərcikdir də, yeganə mərcikdir. Kim istəsə vəzifəyə qoyur, vəzifədən çıxardır, xarici siyasətdə daha fleksibildir, daha rahatdır. Amma kimsə bir general qubernatora çevirmək istəyirsə onu, Lukashenkanın çevirdiyi kimi, yəqin ki, buna imtina edə bilərdi. İmtina etdikdən sonra da Tokayevlə də görüşün olduğunu nəzərə alsa, Tokayevin istəyi nə idi? Üçüncü ildir hakimiyyətdədir adam, üçüncü ildir ki, prezident administrasiyasına süpürgəçi belə təyin etmək səlahiyyəti yox idi. Nazarbayevin icazəsi vizası olmadan heç bir qərar qəbul edə bilmirdi. O da bunun kölgəsindən çıxmağa çalışır. Yəni, etirazların orqanik, təbii olması heç birində şübhə doğurmur ilkin etirazların. Amma sonradan onun yönləndirilməsi, hərənin öz məqsədi ilə istifadə etməsi açıq-açıqar görünür. Yəni, burada artıq bunu görməmək demək olar ki, mümkün deyil. Son iki gündə ümumiyyətlə bu hər şey, bir çox şeylər daha doğrusu üzə çıxdı. O ki, qaldı Rusiya zaten Qazaxıstanda var idi məsələsində. Bəli, Şahin bəy çox haqlıdır. Semipalatinskdə və Baykanurda Rusiyanın kosmodromu qoruyan, hətta xüsusi dəstələri var idi. Amma onların məhdud səlahiyyətləri var. Çox məhdud. Bizim Qəbələ
radiolokasiya stansiyası yanınıza gəlsə, bir neçə il bundan qabaq bağlandı da, ona qədər Rusiyanın 500-ə yaxın orada hərbi qulluqçusu və ailə üzvü yaşayırdı. Bax, ona bənzər, onların Qəbələ RLS-dən kənara çıxmaq belə ixtiyarı yox idi. Ona bənzər müqavilə ilə tənzimlənirdi. Baykanurda qalan xüsusi dəstələr, onu qoruyan dəstələr. Amma indi belə bir növbəti bir şərait yaranır ki, nəinki Baykanurda, Qazaxıstanda ciddi hərbi bazaların olması, əsasən də cənub bölgələrində ciddi hərbi bazaların olmasının önü açıldı. Ən azından önü açıldı. Bunun üçün kifayət qədər ciddi asıllıq dərəcəsi artdı. Siz Tokayevi Rusiya olaraq qoruyursunuzsa, onu general qubernator təyin edirsinizsə, artıq Belarusiya ilə Qazaxıstanı özünüzdən birbaşa asılı vəziyyət edirsiniz. Amma Qazaq xalqı buna dözəcək, dözməyəcək, nə vaxta qədər dözəcək, bu təbii ki, müzakirə olunmalı məsələdir. Üstünlə bu məsələni müzakirə edəcəyik. Mən bir daha üzmü tuturam, dəyərli izləyicilərə, bəzən izləyicilərimiz irad bildirirlər ki, çox deməm ki, videomuzu bəyən filan, ancaq mən məcburam, çünki YouTube-un iş prinsipi belədir ki, video nə qədər çox bəyənilsə, o qədər daha çox insanın qarşısına çıxır. Qeyd edim ki, daxil olan kimi yayımıza mütləq şəkildə bəyənək və paylaşaq videomuzu. Şahin bəy, Natiq bəy bildirdi ki, Tokayev Nazarbayevin kölgəsindən çıxmaq üçün bu addımları atmaq məcburiyyətində idi. Ancaq bir məsələ var. Tokayev tutaq ki, Nazarbayevin kölgəsindən çıxdı. Ancaq sizcə, Qazaq xalqı ona bir lider gözlə baxa biləcəkmi bundan sonra? Mən Tokayevin bu son qərarlardan sonra legitimliyini tamamilə itirdiyini düşünürəm. Yəni, bir ölkə rəhbəri ki, ölkə daxilindəki problemin həlli üçün xarici qüvvəni dəvət edir. Bu, o demək ki, həmin rəhbərin öz xalqı ilə bütün bağlantıları artıq aradan qalxıb, o öz xalqına güvənmir və ona təhlükə mənbəyi kimi baxır. Eyni zamanda özünün təhlükəsizlik strukturlarına da, güc strukturlarına da inanmır. Yəni, bu, o demək ki, yəni, Tokayevin həm Qazaq xalqı ilə, həm də Qazaq dövləti ilə bir bağlantısı qalmayıb. Üzr istəmək eyni zamanda terrorçu adlandırır xalqı. Bəli, hətta bu hadisələr Tokayevin nə qədər təcrübəsiz və hətta təcrübəsiz demək bəlkə doğru olmaz. Çünki ən azından bir dövlət təcrübəsi var. Hətta SSR dövründən bir dövlət təcrübəsi var. Sovet diplomatı olub, uzun müddət Çində işləyib. Amma diletant, yəni bir siyasi lider olaraq, lider keyfiyyətləri olmayan bir diletant olduğu ortaya çıxdı. Sizin dediyiniz kimi, çıxdı dedi ki, bəs Almatıda 20 min terrorçu var. Bir neçə saat sonra o bəyanatı yığışdırdılar. Sosial mediadan, dövlət mediasından çıxartdılar o məlumatı. Sonra dünənki hadisə, bir dənə qırğız müğənnini bilirsiniz, həbs ediblər. Caz sənətçisini həbs ediblər, bunu bir terrorçu kimi təqdim ediblər. Görək ki, 200 dollar qarşılığı. Bəli, Qırğızdan ayağı qalxdı ki, siz neyinirsiniz? Bu bizim vətəndaşımız və tanınmış insandır, musiqiçidir. Yenə buna baxmayaraq Qazaq hüquq mühafizə orqanları dedilər ki, yox, bu terrorçudur, adı da Zakir Uburovdur. Uburov. Ailəsi dedi ki, bu sənətçinin ailəsi dedi ki, bu, biz bunu tanıyırıq, bu bizim doğmamızdır, bu Vikram, adı Vikramdır. Qazaqlar dedilər ki, yox, o sizin üçün Vikram ola bilər, amma bizim üçün Zakirdir. Yəni, belə bir tragikomik bir situasiya yarandı və Tokayevin liderliyi bu prosesdə məncə sınaqdan çıxdı və çox pis şəkildə sınaqdan çıxdı. Yəni, bu baxımdan, bilirsiniz, yəni, xarici ordunun süngüləri üzərində bir müddət oturmaq olar. Amma daimi şəkildə o süngün üzərində oturub öz hakimiyyətini ölkə daxilində, xalq üzərində bərqərar etmək mümkün deyil. Bu baxımdan mən düşünürəm ki, Tokayev Rusiyanın dəstəyi ilə müəyyən müddət hakimiyyətdə qala bilsə belə, onun gələcəyi ilə bağlı və Qazaxıstandakı gələcək idarəçiliyi ilə bağlı çox ciddi suallar ortaya çıxdı və məncə yəni Qazaq xalqı onu bağışlamayacaq və növbəti münbit bir zəmin yarananda yenidən Tokayevə qarşı bir etirazlar başlayacaq. Sizinlə tamamilə razıyam. Bir şey əlavə edə bilərəm bu məsələyə. Şahin bəy tamamilə haqlıdır. Bunu qarşılıq polemika şəklində də eləyəm. Bəli, bəli. Şahin bəy tamamilə haqlıdır və çox maraqlı çıxarılacaq nəticələrdən biri də budur ki, bizdə 20 yanvar Xocalı hadisələri necə bir təsəvvürlər yaratdısa, Rusiya haqqında, Rusiyanın davranışları haqqında, sonuncu sülh məramlıların, dırnaq içində sülh məramlılarını Xankəndi və ətrafında çıxartdıqları hoqqalardan nə qədər narahat olub və bunu haqlı olaraq dilə gətiririksə, Qazaxıstan xalqı üçün də bax, bu həmin epizodlardan birinə çevrilir və tarixində milli kimliyə dönüş üçün mənə elə gəlir ki, bir Rubikon nöqtəsi olacaq bu məsələ. Amma burada bir incə məsələ var. Gəlin, onu da danışaq. Tokayevdən indi çox şey asıldı da. Tokayev kisənin ağzını açada bilər. Çox ciddi sosial paketlər, indi sabah elan eləyəcək də. Çox ciddi sosial paketlər də elan eləyə bilər. Çox ciddi şəkildə
müəyyən belə iqtisadi islahatlar, siyasi islahatlar anonsunu verə bilər. Və bunun nəticəsində bir müddət öz legitimliyini möhkəmləndirmək üçün müəyyən addımlar da ata bilər. Xatırlayın, istənilən xalqın, söhbət indi Qazaxıstan xalqından getmir, istənilən xalqın hətta müstəmləkə rejimlərinə xidmət edən nümayəndələr də olur. İkinci Dünya Müharibəsində qəhrəman Ukrayna xalqının da, Belarus xalqının da, Rusların özlərinin də faşistlərə xidmət edən xüsusi dəstələri insanları da olur. Yəni, insanların psixologiyası sağ qalma və hansısa bir formada maddi neymətlərə çıxış imkanları əldə etmə psixologiyası çox ciddi məsələdir. Gəldik terrorçu məsələsinə. Tamamilə haqlıdır Şahin bəy. Bəlkə də elə bəri başdan siyasi karyerasını sonlandıra biləcək bir açıqlamadır. Amma niyə bu açıqlama oldu da? Nə mətar edir? Ben xarici müdaxilənin əsaslandırılması. Ay, tamamilə doğru. Tamam, xarici müdaxilənin əsaslandırmaq üçün, xarici müdaxilələrin əsaslandırılması üçün, ODKB-nin ora çağırılması üçün bir çox məsələlər. Rusiya yəqin o ideya ona verib ki, sən belə bir əsaslandırma ver. Amma Rusiya, yəni bizim müdaxiləmiz dəyərlilik qazansın. Amma Rusiya o ideyanı həm də niyə ver? Burada biraz daha genişdir məsələ. Həmin hadisələr Amerikada Konqresə olan hücumun bir illiyidir. Və Biden hökumətinin nümayəndələri həmin etirazçıları, dincə etirazçılar idi də böyük əksəriyyəti, düzdürmü? Konqresin qarşısına çıxan. Dinsdəyildi. Bir hissəsi. Bir hissəsi dincə etirazçılar idi. Əməlli başlı dincə etirazçılar idi bir hissəsi. Ən azından etiraz edənlərin bir hissəsi dincə etirazçılar. Onları daxili terrorist elan elədi Amerika Birləşmiş Ştatları. 800-ə yaxın insanı həbs elədi. Demirəm düzdür ya səhvdir, bunu qoyuram kənara. O ritorikadan Putin sanki buna cavab verir. Sanki cavab verir ki, necə olur ki, Konqresə cəmaat şüf şəraitində gedir, miting edir Amerikada, seçkilərə etiraz edirsən, bunlara terrorist deyirsən. Çünki dövlət orqanlarına daxil olur. Qazaxıstanda da terroristi də dövlət orqanlarına hücum eləyənlər, etiraz eləyənlər, yandıranlar. Yəni, burada biraz da artıq belə qərblə sanki belə bir psixoloji oyuna da gedir Putin artıq. Başa düşürsünüz, onu demək istəyirəm. Yəni, Amerikada baş verən hadisələr tamamilə fərqli hadisələr idi. Amma orada da insanların dinç etiraz etmə hüququ var idi mi? Var idi. Onlar Konqresə girməli idilər mi? Girməməli idilər. O dövlət orqanıdır. Niyə girsinlər ki? Orada Konqres binası qarşısında toplaşanda kimsə hücum elədi mi onlara? Polislər mani oldu mu? Amma içəri girənləri də güllələdilər. Təbii ki, içəri girib qanunsuz idi. Çıxıb gedib orada Konqresi öldürmək istəyirdilər. Senatorları axtarırlar. Onu deyirəm. Onda da güllələdilər. Yəni etirazçı. Amma 800 nəfərə də həbs elədilər. Onların hamısı da terrorçu deyildilər yəqin ki. Ən azından. Söhbət ondan gedir ki, dünya bu dəqiqə o qədər belə xəbər müharibələri, informasiya müharibələri, feyklər üzərindən, doğrular, yalanlar üzərindən o qədər qütübləşib ki, artıq Rusiya ilə Amerika bu səviyyədə belə bir-birlərinə mesaj verə bilirlər. O terrorçu söhbətlərinin altında tamamilə haqlıdır Şahin bəy. Rusiyanın ideyası dura bilərdi ki, siz, və sən bunu de ki, biz ora müdaxilə etməyi, biz özümüzə legitimlik donu geyindirək də ki, terrorçulardan sizi qoruyurduq. İkinci də Amerikaya da bir mesaj verildi ki, necə sən Konqresdə öz vətəndaşları var, terrorçu deyə bilirsən, biz də bunlara terrorçu deyirik. Yəni, burada çox qəlizdir məsələlər. Həddindən artıq qəlizdir. Və dünyada 22-ci il, 23-ci yaxın illər çox pis və qəliz dövrə qədəm qoymuş. Həddindən artıq. Hibrid müharibələrin, psixoloji müharibələrin, kiber müharibələrin ən belə üst nöqtəsinə doğru gedirik və çox təəssüf ki, bunların böyük faciələrlə nəticələnməsi mümkündür ən azından. Yəni, belə bir ehtimalların olması mümkündür. Mən bir məsələni də qeyd etmək istəyirəm. Əgər icazənizlə, bu məsələlərdən çıxarılan dərslər haqqında çox danışmışıq. Şahin bəy də yazıb danışıb, efirlərdə də danışmışıq. Şahin bəylə geri gəlmişkən Qazaxıstandan sonra daha tez-tez görüşürük. Uzun vaxtlardır belə tez-tez Qazaq xalqın sayəsində. Qazaq xalqının sayəsində, bəli. Burada çıxarılacaq dərslərdən çox danışmışıq Azərbaycan üçün də. Yəni, Azərbaycan hakimiyyəti üçün də çıxarılacaq dərslər var ki, institusional olaraq müxalifət, sivil toplum və media ayaqda qalmasında dövlət maraqların çərçivəsindədir. Bu, dövlət institutlardır. Amma çıxarılacaq bir dərslərdən biri də ondan ibarətdir ki, bu son hadisələr, ODKB-nin ora girməsi, Azərbaycanın gələcəkdə hansısa bir formada bu təşkilata, Avrasiya İttifaqına, Gömrük Birliyinə, üzvlüyünün üzərindən xətt çəkdi. Ən azından ağıllı hökumət. Məncə o təhlükə realdır. Bəli, razıyam, o təhlükə qalır. Necə realdır məsələn? Qeyd eləyəm. Şahin bəy deyə mən cümləyini tamamlayayım. Amma Azərbaycan xalqı
istənilən hakimiyyətə, istənilən prezidentə, adı, familiyası nə olur olsun, bunu heç vaxt bağışlamaz. Bilmem, bağışlaya da bilməz. Ona görə də bax, bu Qazaq xalqının oradakı apardığı mücadilənin digər xalqlara da bir mesajı oldu. O DQB-nin daha bir dəfə nə qədər təhlükəli bir məsələ olduğu üzə çıxdı. Bəli. Şahin bəy, fikirlərinizi əsaslandırın zəhmət olmasa. Sizcə həqiqətən də artıq bizim KTMT-yə üzvlüyümüzün üzərindən Natiq bəy deyici xətt çəkildi. Siz deyirsiniz ki, yox, bu təhlükələr də var. Mən bu təhlükəni real hesab eləyirəm və düşünürəm ki, Azərbaycan-Ermənistan sülh prosesi uğurla yekunlaşandan sonra, yəni uğurla yekunlaşmaq nə deməkdir? Sərhədlərin delimitasiyası və demarkasiyası prosesi aparılır və başa çatdırılır. Hər iki dövlət bir-birini mövcud sərhədlər daxilində tanıyır, diplomatik əlaqə qurur Azərbaycan və Ermənistan. Və bundan sonraki mərhələdə mən düşünürəm ki, Rusiya bu inteqrativ birliklərə bizim də üzvlüyümüz məsələsini qaldıracaq. Çünki mövcud şəraitdə, yəni Azərbaycan və Ermənistanın bir-birini tanımadığı bir şəraitdə Azərbaycan ora daxil olması mümkün deyil. Ən azından Ermənistanın veto hüququ var və o təşkilatların da nizamnaməsinə görə, ümumiyyətlə o inteqrasiyanın ruhuna əsasən bir-birini tanımayan, bir-birilə düşmən olan ölkələrin eyni birlikdə təmsil olunması təbii ki, mümkün ola bilməzdir, absurddur. Ona görə bu proses tamamlanandan sonra, yəni Azərbaycan və Ermənistan sülh prosesi tamamlanandan sonra mən düşünürəm ki, Rusiyanın Azərbaycanın bu təşkilatlara üzvlüyü məsələsini qaldırması təhlükəsi var. Kollektiv təhlükəsinin müqaviləsi təşkilatı və Avrasiya İqtisadi İttifaqı. Bax, bu iki ölkə arasında iqtisadi əlaqələrin bərpası və kommunikasiyaların açılması da Rusiyanın o maraqlarına xidmət edir daha çox bugünkü mənzərədə. Yəni, əlbəttə ki, biz Ermənistanla sülhü çox aktiv şəkildə dəstək, şəxsən mən özüm Ermənistanla sülhün əldə olunmasını çox aktiv şəkildə dəstəkləyirəm və əlaqələrin bərpasını da tərəfdarıyam. Amma bugün bu proses tamamilə Rusiyanın patronajlığı altında gedir, Rusiyanın dominantlığı altında gedir. Təəssüf ki. Və bunu anlamaq üçün heç ekspert olmağa, nə bilim, şərhçi olmağa da ehtiyac yoxdur ki, Rusiya bir proses aparırsa, ilk növbədə öz marağını düşünür də təbii ki. Yəni, bu baxımdan Azərbaycanla Ermənistan arasında bu kommunikasiyaların açılması və iqtisadi əlaqələrin bərpası da öz növbəsində Azərbaycanın Avrasiya İttifaqında təmsil olunması üçün mümbit zəmin hazırlayacaq. Çünki eyni ittifaqda təmsil olunursa, o ittifaq daxilində bir vahid iqtisadi məkandan söhbət gedir. Vahid iqtisadi məkan mövcuddur da. Bizim də Ermənistanla bütün əlaqələrimiz, yollarımız açılandan sonra artıq Azərbaycanın bu məkana inteqrasiyası üçün ciddi problem qalmayacaq. Eyni zamanda ən əsas məsələ məqam da ondan ibarət ki, Rusiya bizim ərazimiz üzərindən Ermənistana birbaşa çıxış əldə edəcək. Bugünə qədər Rusiya Ermənistanla necə əlaqə saxlayırdı? Yəni quru əlaqəsindən söhbət gedir. Gürcüstan vasitəsilə. Orada yuxarı Lars yolu, hərbi Gürcüstan yolu imperiya dövründə çəkilmiş. Orada çox çətin relyef və maliş bir ərazidir və qış aylarında donur. Bu baxımdan həm iqlim şərtləri baxımından, coğrafi baxımından etibarsızdır. Həm də Gürcüstan dövlətində biz aydındır ki, Avroatlantik inteqrasiya siyasəti yürüdür və orada Amerikanın çox ciddi təsir imkanları var. Yəni Gürcüstan yolu Rusiya üçün etibarlı deyil. Bu baxımdan Rusiya ona görə bizi həm də Ermənistanla əlaqələrin bərpasına təşviq eləyir ki, yenə qeyd etdiyim kimi, bizim üzərimizdən Ermənistana həm birbaşa şose yolu əldə eləsin, həm də dəmir yolu əldə eləsin. Bu həm Ermənistanla Rusiya arasında birbaşa bu iqtisadi çünki Ermənistan Avrasiya məkanından ayrı düşmüşdü də. Yəni heç bir Avrasiya ittifaqı ölkəsi ilə sərhədi yox idi. Bu prosesin sonunda faktiki olaraq bizim üzərimizdən belə bir əlaqə yaradacaqlar. Eyni zamanda mən düşünürəm ki, Rusiya bu məsələdən özünün Ermənistandakı hərbi bazalarını blokada vəziyyətindən çıxarmaq üçün də istifadə edəcək. Yəni bizim ərazimiz üzərindən Ermənistandakı hərbi bazalarının təchizatını, rotasiyasını təmin etməyə çalışacaq. Bu baxımdan da bu proses bu bizim hökumətində çox böyük ruh yüksəliyi ilə Zəngəzur koridoru açılacaq deyə aylardır belə təbliğat aparıb insanlarda belə bir rəy yaratması ki, artıq Zəngəzuru biz qaytarırıq, orada gedib yaşayacaq. Bu da bu proyekt də əslində, yəni bu Zəngəzur yolu deyirəm mən buna, koridor deyil təbii ki. Bu Zəngəzur yolu da ilk növbədə Rusiyanın maraqlarına xidmət edir. Bunu biz anlamalıyıq. Yəni bunu mən 10 noyabr bəyanatı imzalanandan dərhal sonra həmin gün statusumda yazmışdım və təəssüf ki, həmin həftələrdə, aylarda insanlar çox ciddi eyforiya içərisində idi və gerçəkləri görmək istəmirdilər. Və soyuq və xoşa gəlməz gerçəkləri yazanları da qələbəyə kölgə salan insanlar kimi xarakterizə edirdilər bizim toplum. Amma aylar ötdükcə, yəni üzərindən il yarım təxminən vaxt keçəndən sonra mənzərə aydınlaşır ki, bu 10 noyabr bəyanatı, yəni tamam, müharibənin hərbi nəticələrini hamımız böyük qələbə və böyük tarixi nailiyyət kimi qiymətləndiririk, amma siyasi nəticələr Azərbaycanın gələcəyi baxımından çox ciddi risklər özündə ehtiva edən bir nəticələrdir. Bunu da bizim toplum anlamalıdır.
Yəni bu Zəngəzur yolu qətiyyən Azərbaycanın maraqlarına cavab vermir. Bu qətiyyən Azərbaycanın maraqlarına hesablanmayıb. Yəni yenə deyirəm, bayaq qeyd elədim, adi məntiq var da. Bunun şərtçi olmağa ehtiyac yoxdur ki, Rusiya bir layihəni israrla həyata keçirməyə çalışırsa, burada deməli öz maraqlarına uyğundur ki, bunu həyata keçirməyə çalışır da. Yəni Rusiya niyə durduğu yerdə Zəngəzur koridorunu açsın ki, mən bu koridoru açım, qoy Türkiyə türk dünyasından bütövləşsin. Turan yaransın, Azərbaycan-Türkiyə əlaqələri daha da möhkəmlənsin və Türkiyə gəlsin mənim təsir sferam olan coğrafiyada etkili bir oyuncu olsun. Rusiya bunu niyə istəsin ki? Yəni bunu insanlar gərək düşünsünlər. Yəni bizim insanlar çox da sadəlövh olmasınlar. Bunu düşünsünlər. Yəni Rusiya niyə Zəngəzur koridorunu açsın ki, Türkiyə ilə türk dünyasının bütövləşməsini təmin eləsin? Yəni belə bir məqsəd ola bilərmi Rusiyanın? Deməli öz maraqlarını güdür ki, buna çalışır da. Yəni bu baxımdan mən Azərbaycan hakimiyyətinin bu Zəngəzur koridoru ilə bağlı qurduğu təbliğatın çox zərərli olduğunu düşünürəm və bunu xalqı aldatmaq cəhdi hesab edirəm. Azərbaycan xalqını aldadırlar. Olmaz, belə olmaz. Mən bir şey əlavə edeyim burada və sizin verilişdə bu haqda çox bir neçə dəfə danışmışdı. Koridorun açılmasının Rusiyanın maraqları çərçivəsində həyata keçirilməsi. Üzr istəyirəm, bir məqamı da qeyd edeyim. Həm də orada məqsəd budur ki, Türkiyənin üzərinə gələk. Yəni Rusiya düşünür ki, Türkiyə ilə Qərb arasında ciddi problemlər var, Türkiyə ilə Amerika arasında ciddi problemlər var və bu problemlər sonda ona gətirib çıxara bilər ki, Türkiyə Qərbdən qopa bilər. Və belə bir perspektivə hesablanmış bir proyekt kimi də məncə bunu Rusiya nəzərdə tutur ki, bunu Türkiyənin də gələcəkdə Avrasiya əməkdaşlığına bu Zəngəzur yolu, Zəngəzur cığırı vasitəsilə qoşulmasına bir şərait yaratsın. Yəni burada məncə Rusiyanın uzunmüddətli məqsədlərindən biri də bu ola bilər. Yəni Türkiyəni də bu əməkdaşlığa qataq, Türkiyəni qərbdən qoparaq və beləliklə böyük bir Türkiyə ilə bərabər, Türk Cumhuriyyətləri ilə bərabər, hətta Çinin də qatılması ilə böyük bir alternativ bir qütb yaradaq qərbə qarşı. Qərbə qarşı böyük bir alternativ qütb yaradaq. Yəni məqsəd budur. Bəlkə də indi biz bilmirik təbii ki, biz bilmirik tutaq ki, Erdoğanla Putin arasındakı söhbətlərdə nələr müzakirə olunur. Bəlkə də Erdoğan Putinə deyib ki, sən biraz imkan ver, biz qərbdən qopaq. Gələcəkdə biz də sizinlə bərabər olmaq istəyirik. Ola bilər ki, belə bir müzakirə aparılıb. İndi mən demirəm bunu, bunu bir ehtimal kimi deyirəm. Yəni hörmətli Erdoğana da hansısa bir belə deyək də onun adını boynuna nəsə qoymaq doğru olmaz, amma istisna deyil ki, bunlar arasında belə bir dialoqlar da aparılmış olsun. Yəni bu dialoq da öz növbəsində Rusiyanı ümidləndirsin ki, bəli, belə bir, doğrudan da belə bir ehtimal var ki, gələcəkdə Türkiyə qərbdən qopacaq və gəlib bizim bu əməkdaşlıq proyektimizə qatılacaq. Çox üzr istəyirəm Natiqə, mən dəyərli izləyicilərimizə səslənim. Bizə hazırda sadəcə YouTube üzərində 1300-ə yaxın şəxs izləyir. Hər birinizə təşəkkür edirəm. Maksimum şəkildə bəyənim, yayımızı bəyənək, mütləq şəkildə bəyənək. Buyurun Natiq bəy, davam edin, zəhmət olmasa. Razısınızmı Şahin bəy? Şahin bəy mənzərənin bir tərəfini çox doğru izah elədi. Yəni bir tərəfini. Amma siyasət ən azı 3 qütblü, 5 qütblü, 4 tərəfli olur da ən azından. Məntiqdən belə çıxır ki, əgər Rusiyanın belə bir planı varmı var? Yəni özünün maraqlarının çərçivəsindədirmi yolun açılması? Təbii. Amma bu deməkdirmi ki, biz onda gələk Ermənistanla daim müharibə şəraitində yaşayaq? Yox, mən dedim ki, biz Ermənistanla... Başa düşürəm, bunun əksi nədir də? Yolların açılmaması... Əksi odur ki, yəni... Bir dəqiqə, üzr istəyirəm. Və Ruslar əgər bundan benefisiar olacaqsa, olur və olacaqsa, o demək deyil axı ki, biz yollar açmamalıyıq ki, nə var, nə var, Rus buradan udacaq. Biz o zaman məsələnin digər tərəfi. Bəs onun digər tərəfinə də baxmaq lazımdır da. Yəni, burada Rusya benefisiar olacaq mı? Olacaq, təbii olacaq. Amma Azərbaycanla Ermənistan da sülh müqaviləsi bağlamalıdır mı? Bağlamalıdır. Biz ərazi bütövlüyümüzü bir-birimizi tanımalıyıq mı? Tanımalıyıq. Xankəndi məsələsi həlli olunmalıdır mı? Olunmalıdır, amma hansı amma formada? Amma bu prosesdə o məsələ yoxdur. Bilirəm, amma hansısa formada həlli olunmalıdır mı? Gələcəkdə olmalıdır. Yəni bütün bu məsələlər çox qısa zamanda həll olması məsələlər deyil. Bu nöqtəyi nəzərdən bəli, Qazaxıstanda da olan hadisələr bunun üzərinə gələndə Azərbaycanın yaxın perspektivdə, çox yaxın perspektivdə ODKB-nin və yaxud da Avrasiya İttifaqının üzvü olması ehtimalı çox aşağıdır. Amma təhlükə var. Rusiya bunun caynağını keçirib yavaş-yavaş dartmağa başlayacaq. İqtisadi olaraq bizim buna ehtiyacımız var mı? Yoxdur. Çünki bizim uzun illərdir iqtisadi modelimiz qərblə inteqrasiya üzərində qurulub. İstəyir yatırımlar olsun, istəyir kommunikasiya xətləri olsun, istəyir qaz-neft, neft-qaz müqavilələri olsun, istəyir xarici ticarət olsun. Yəni xarici ticarətlə bağlı bizim Avrasiya İttifaqına ehtiyacımız yoxdur. Təhlükədən qorunmaqla bağlı ehtiyacımız var mı ODKB-yə? O da yoxdur, çünki Ermənistan oradadırsa və bizim ərazi bütövlüyümüzü tanımırsa,
həmin təşkilatda biz necə təhlükəsizlik fəaliyyətində, ya özümüzə təhlükəsizlik qalqanı yarada bilərik? Heç cürə. Yəni, Şahin bəyin təsvir elədiyi mənzərə doğrudur, amma bir baxışdır. Növbəti, yəni bunu biraz açsaq, o demək deyil ki, əgər Zəngəzur yolundan Rusiya öz maraqları üçün istifadə edəcəksə, biz bunu etməməliyik. Elə deyil. Və sənin də əlində kifayət qədər dövlətin yetkisi çatsa, gücü çatsa Azərbaycan dövlətinin de facto və de jure qurduğu ittifakları inkişaf elətdirsə, bəs bu həm də sənin üçün bir rıçaqdır axı. Əgər sənin üzərindən dəmir yolu və avtomobil yolu ilə Rusiya Ermənistanla birləşirsə, sənin bu boyda əlində, bu yol boyu əlində təzyiq vasitəsi yaradırsan. Bu da var. Yəni bunu düz istəyirəm, o təzyiq vasitəsini də neytrallaşdırmaq üçün Rusiya gətirib ordusunu bizim ərazimizə daxil edir. Və indi ərazimizə müqavilə ilə daxil edir. Bir dəqiqə özür istəyirəm, Şahin bəy. Müqavilə ilə daxil edib Xankəndi və ətrafına da sənin yolun bax ələtdən keçir, gəl onda ələtdəki şeyi tutsun. Mən bir onu nəzərə alıram. Dəmir yolunu tutsun. Bu Rusiyanın əlində çox ciddi təzyiq var. Əlbəttə, onda hər fikri. Məsələn, sabah desə ki, mənim tələblərimi yerinə yetirməsən, mən tutaq ki, Zəfər yolunu bağlayıram. Şuan yolunu bağladı. İki dənə BTR gəldi, yatırdı, qoydu ora. Neyin yazacaq biz? Və söhbət ondan gedir. Ona görə, yəni mən onda qeyd eləmişdim bu 10 noyabr bəyanatından sonraki həftələrdə ki, Azərbaycan bu 10 noyabr bəyanatından müharibədən əvvəlki dövrdə daha müstəqil idi, nəinki müharibədən sonraki dövrdə. Çünki yəni biz müharibədən əvvəl Rusiyanın müəyyən tələblərini ən azından diqqətə almama lüksünə sahib idiksə, bundan sonra, yəni Rusiya ordusu Qarabağa gəldikdən sonra artıq daha Rusiya təzyiqlərinə qarşı daha həssas duruma gəldik. Əlbəttə, yəni biz Rusiyanın tələblərini biz amma hakimiyyətdə hətta kim olur olsun ha, yəni söhbət sadəcə bugünkü hakimiyyətdən getmir. Hakimiyyətdə tutaq ki, Natiq bəy olsun, real və yaxud da mən olum, fərqi yoxdur. Rusiya bir tələb irəli sürəcəksə, biz anlayırıq ki, yəni biz bu tələbi yerinə yetirməsək bunun nəticələri nə ola bilər? Daha həssaslı. Yəni bizim qələbəmizi Rusiya 2 dəqiqənin əlində əlimizdən ala bilər. Belə bir təhlükə var. Biz də ona görə 10 noyabr günü siyasi partiyalar arasında, mən səfələməmsə həmin gün yeganə partiya biz olduq ki, bunu işğal faktı adlandırdı. Və ona görə də israrla ondan öncə də illərdir deyirdik, amma Qarabağ 2-ci Qarabağ savaşından sonra israrla deyirik ki, Azərbaycanda elə bir institusional islahatlara ehtiyacı var ki, xarici təzyiqlərə davam gətirə biləcək dövlət institutları yaranmalıdır. Parlamenti ilə, hökuməti ilə, sizin efirdə də bu haqda danışmışdıq, xatırlayırsınızsa, konstitusiya islahatları lazımdır. Məhz həm də ona görə lazımdır. O təzyiqləri amortizasiya etmək üçün institusional olaraq ölkə buna hazırlaşmalıdır. Tək ordu ilə olmur bu iş. Tək ordu ilə olmayacaq da. Bizim ordumuza, yəni, şücayətinə, onların mərdliyinə sözüm yox. Amma tək ordu ilə bu işlər olmur. Bu işlər həm də çox şaxəli siyasətlə olur, institutlaşma ilə olur, ölkə daxilində mürəkkəb və effektiv idarə etmə modellərinin yaranması ilə olur və Azərbaycan hakimiyyəti, Azərbaycan prezidenti yaxşı-yaxşı düşünməlidir. Həm bu məsələlərlə bağlı, həm Qazaxıstanda baş verənlərlə bağlı. Ümumiyyətlə, Azərbaycan hakimiyyəti papağını qabağına qoyub fikirləşməlidir ki, bu təhlükələr bütün ölkələr üçün var. Qərb sonda ola bilər ki, Ukrayna ilə bağlı, Gürcüstanla bağlı müəyyən direniş göstərsin. Ola bilər, hələ onu da getdikcə ehtimalları, təəssüf ki, azalır. Sol altında. Təəssüf, amma Azərbaycanla bağlı, Orta Asiya Respublikalarına bağlı heç bir təzyiq və direniş göstərməyəcək. Bunu da anlamaq lazımdır. Və Amerika Birləşmiş Ştatlarına və Avropa Birliyindən gələn açıqlamalar Qazaxıstan hadisələrinə bağlı. Niyə kifayət qədər yumuşaqdır? Biraz tənqid oldu o üzlərinin medialarından, son 1-2 gündə biraz açıqlamalar sərtləşməyə başladı. Çünki orada da maraqlar məsələsi var. Amerikanın orada az qala 90 milyarda yaxın yatırımı var. Uran yataqları məsələsi var. 43% dünyanın uran istehsalı bu dəqiqə Qazaxıstandadır. Və oyun 12-si nə qəribə təsadüf. Mən siyasətdə təsadüflərə inanmıram, iqtisadiyyatda inana bilərəm. Bəzən olur. Amma siyasətdə inanmıram. Nə qəribə təsadüf, 12 yanvarda Avropa Birliyi nüvə enerjisini yaşıl enerji siyasına daxil edəcək. O deməkdir ki, urana tələbatın kəskin artması məsələsi gündəmə gələ bilər. Və bu da o deməkdir ki, Rusiya indi həm də uran yataqlarına nəzarət etmək üçün kifayət qədər rıçaqlar əldə edilər. Bəli. Mən yenidən üzr istəyirəm dəyərli izləyicilərə. Bizi hazırda sadəcə YouTube üzərindən 1200-ə yaxın şəxs izləyir. Hər birinizə minnətdarlığımı bildirirəm, diqqətiniz üçün təşəkkür edirəm. Lakin bəyənmə sayı 691-dir. Lütfən daxil olan kimi yayımıza hər birimiz videomuzu bəyənək və yayımızı paylaşaq zəhmət olmasa.
Burada bir məqamı da qeyd edeyim. Bəli, Rusiya niyə Qazaxıstana müdaxilə etdi? Şahin bəy çox üzr istəyirəm. Yəni bayaq unutdum o məqamı. Bu da önəmli məqamdır. Hə, buyurun, burada davam edin. Yəni Əfqanistandakı hadisələrdən sonra, yəni Amerikanın Əfqanistanı tərk eləməsindən sonra belə bir versiyalar ağırlıq kazandı ki, Amerika burada bir yeni bir destabilizasiya ocağı yaratmaqla həm Rusiya, həm də Çin sərhədlərində belə bir qeyri-sabitlik zolağı yaratmaq istəyir və obrazlı desək, bu bombanın sadını çəkib Rusiya və Çinin qucağına atmış oldu əslində Əfqanistandan çəkilməklə. Bu fikir Rusiya hakim dairələrində də bu versiyaya üstünlük verilir və onlar buna inanırlar. Yəni haqlıdır, haqlı deyil bilmirəm, amma onlar buna inanırlar. İndi mən düşünürəm ki, bu Qazaxıstanda bu hadisələr başlayandan sonra Rusiya çox qorxdu. Ona görə qorxdu ki, Əfqanistandan sonra Amerika bu destabilizasiyanı Rusiya sərhədlərinə doğru elə bil ki, yönəldə bilər. Belə bir versiyaya onlar inandığını mən müşahidə edirəm. İndi əllərində fakt var, yoxdur, onu bilmirəm. Amma onda Qazaq xalqı da mübarizə aparır. Yəni onlar buna inanırlar ki, Amerika Əfqanistandan sonra oradakı destabilizasiyanı bizim sərhədlərimizə yönəltmək istəyir. Yəni Rusiyanın sərhədlərinə və Rusiyanın ən etkili oyunçu olduğu Orta Asiya regionunda da belə bir qeyri-sabitlik yaratmaq istəyir. Yəni Rusiyanın bu müdaxilə səbəblərindən məncə əsas birinci səbəb budur. Yəni Qazaxıstanda daimi destabilizasiya ocağının yaranması ehtimalından çəkinərək, qorxaraq bunu elə yerindəcə önləmək, onun qarşısını almaq üçün ora müdaxilə etməyə qərar verdilər. Sözünüzə görə Şahin bəy, dünən səhv eləmirəmsə belə bir məsələ müzakirə olunur. Bu gün olacaq görüş. ODKB ölkələrinin qeyri-formal sammiti olacaq internet üzərindən, Zoom üzərindən. Video konferans. Və orada müzakirə olunan məsələlərdən biri Tacikistan sərhədinin möhkəmləndirilməsi məsələsi olacaq, gündəliyə salınıb. Orada 207-ci diviziyadır səfələn, korpusdur, Rusiyanın bir korpusu var. Onun gücləndirilməsi və sərhədlərin daha sıx qorunması ilə bağlı məsələ gündəliyə salınacaq. Bu da Şahin bəyin bayaq dediyi məsələ ilə birbaşa bağlıdır. Doğrudan da həmin bölgələrdən qeyri-sabitliyin Orta Asiya Respublikalarının içinə doğru axması ehtimalı yüksəkdir. Bu da elə həmin Orta Asiya Respublikalarının 30 illik rəhbərlərinin ağılsızlığı nəticəsindədir. Əgər sən sivil müxalifəti illərdir boğursansa, keci tezi radikal müxalifətlə, əlində silah olan hansısa radikal qruplarla qarşılaşacaqsan. Və zaman zaman da olub Pamir dağlarında, Tacikistan hadisələrində. 90-cı illərdə Tacikistanda vətəndaş müharibəsi gəldi və hətta İslamçılar az qala hakimiyyətə gəldi. Onda Rusiya müdaxilə elədi və dayandırdı. Yəni, bu avtoritar liderlər nəhayət anlamalıdırlar ki, müxalifət dövlət institutlarını, dövlət institutudur, bu bir. Müxalifət dövlətin o sayğaclarda, bilirsiniz də, gərginliyi artanda, sayğaclarda, o, nə deyirlər onu Azərbaycanca? Predahranti. Azərbaycanca bilmirəm, qoruyucu deyir işte, qoruyucu deyir. Bu qoruyucu atır. Qoruyucu atır və mənzilin daxilində olan avadanlıqların yanmasının qarşısını alır da bu. Avadanlıqlar yanmır. Normal müxalifət institutları, bax, həmin o qoruyucu rolunu oynayır. Gərginlik olanda ölkənin daxilini yanmaqdan qorxudur, çəkindirir. Dünyanın hər yerində xalqlar, toplumlar, indi Şimali Koreyanı qatmasaq bura və Türkmənistanı, hakimiyyətlərdən həmişə narazı olur. Həmişə narazı olur. Ən azı yarısı narazı olur. Amerikanın yarısı bugün Biden'da. Hər yerdə. Dünyanın hər yerində belədir. Amma institutlar olur ki, o narazılığı ifadə edə biləsən. O narazılıq üçün əsas ifadənin əsas institutu da nədir? Seçkidir. Seçki. Sən seçki institutunu boğulduqca, seçki institutu boğulduqca və hər bir rejimdə, hər bir avtoritar və belə bu tipli rejimlərdə bu partlayışların, bu yanğının olması ehtimalı da yüksəlir. Deməli, nə lazımdır? Seçkili institutlara dönmək. Nə lazımdır? Bələdiyyə seçkilərindən tut da, mer seçkilərindən tut da parlament seçkilərinə qədər getmək. Yəni, narazılıq gəlir parlament çatısı altında müzakirələrə çıxarılır da. Amerika, yenə deyirəm, Amerika əhalisinin bugün Biden'ı dəstəkləyən 32-33% son sorğulara görə. CNN-in özünün sorğusuna görə, yəni demokratlara ən yaxın sayılır, 40%-dir. Yəni 60% deməli Amerika xalqı Biden'dan narazıdır. O demək deyil ki, onlar küçəyə çıxıb hər şeyi dağıdacaqlar. Yox, onlar gözləyirlər, bu il kongres seçkiləri olacaq. Senat seçkiləri olacaq. Hər birinin 3-də 1-i səfələnməmsə yenilənir. Və həmin 3-də 1-in yenilənməsi zamanı demokratlardan narazı olanlar gedib respublikaçılara səs verəcəklər. Və o narazılığın orqanik, siyasi ifadə elementləri yaranır. Yenə eyni məsələyə gəldik. Siz Qazaxıstan məsələsində bu mövqeyi ortaya qoyundunuz ki,
Nəticə olmadı. Bəli, bəli, nəticə yoxdur. Şahin bəy, yenə də bu fikirlə, bu fikrinizdə qalırsınızmı ki, nəticə olmasa da bu etirazlar haqlıdır? Şübhəsiz ki. Yox, çünki etirazın özü özlüyündə haqlıdır. Söhbət insanların etiraz etməsindən getmir. Söhbət bu etirazların hansı nəticələr doğurmasından gəlir? Hansı müstəviyə gedir? Hansı müstəviyə getməsindən və sadə Qazaq xalqının bundan nə qazanıb, nə itirdiyindən gedir. Söhbət ondan gedir. İndi bəzi pafoslu yazılar da gördüm mən sosial şəbəkələrdə ki, azadlıq qansız olmur. Yəni azadlıq qansız olmur. Biz gəlib Qazaq xalqı qan tökdü ki, azadlıq qazansın. Amma həmişə bu tipli hərəkətlərdən sonra daha qəddar diktatorlar gəlir. Çox təəssüf. Və Ərəb baharı zamanı 11-ci, 12-ci ildə başlayanda Azərbaycanda bir qrup siyasilər, bir qrup aktiv insanlar da bunu çox böyük təbliğatçısına çevirmişdilər də. Mənim xatırlayıram, o vaxt mən bir məqalə yazmışdım. Ərəb baharı təsadüf yoxsa orqanik hərəkat. Bir böyük bir məqalədir. Bir neçə dildə də sonra tərcümə elədilər. Azadlıq radiosu da yaydı, başqa dillərdə də yayıldı. Orada mən suallar qoymuşdum ki, qardaş, institusional olaraq əhali buna hazır deyilsə, bu daha böyük faciələrə gətirib çıxaracaq. Necə ki, Liviyada bir dəli var idi, bir dəli diktator var idi də. Hara gəldi, çadır qururdu, kefinə istəyir, eləyirdi. Amma indi 700 dəli diktator var. Hər kəndin öz diktatoru var. Hər qəsəbənin öz diktatoru var. Amma bu da var ki, yəni bu tip cəmiyyətlərdə dəyişikliyin yolu başqa. Başa düşürəm, başa düşürəm. Yəni burada bir qapalı dairə yaranır. Burada, amma bilirsiniz nə olur onda da? Məsələn, Singapur kimi olur, ya Cənubi Koreya kimi olur. Bir normal bir dövlət gəlir səni işğal eləyir və sənin sistemini qurub çıxıb getməyə çalışır. Başqa yolu qalmır, təəssüf ki. Məsələn, Cənubi Koreyanın Cənubi Koreya olmasında Amerikanın böyük rolu olur da, bu danılmaz faktdır. Yaponiyada da. Yaponiyanın da eyni qaydada. Singapurda eyni qaydada. Çili də eyni qaydada. Yəni, insanlar bunu da anlamalıdırlar ki, çox təəssüf, bizim avtoritar ölkələrin liderləri də bunu anlamalıdırlar ki, bu xarici işğalı və hamiləliyinə çevrilir, belə rejimlər. Fərqi nədir Rus, Çin, Amerika? Mən öz ölkəmin heç birinin olmasını istəmirəm. Nə Amerikanın olmasını istəyirəm, nə Rusun, nə Çinin. Amma bu tipli sistemlər gətirib ona çıxardır sonunda. Sonunda elə baş verir ki, Koreya xalqı, eyni xalq, eyni din, eyni dil, 50-ci, 60-cı ilərə qədər bir yerdə yaşayan xalq, şimalda absurd bir rejim qurulur, cənubda qurulan rejim isə 21-ci əsrin yeni imperiyasıdır hətta. Mən Rusiya politologları ilə və bəzi ekspertləri ilə bir neçə panellərdə çıxışlarım olub, pandemiyadan öncə sonuncusu, səhv eləmirəmsə, Varşavada idi, ya Praqada idi. Eyni şeyləri onlara da dedim, Markidonov da orada idi, gəlmişkən, Azərbaycanla bağlı tez-tez danışan. Dedim ki, siz başa düşmürsünüz ki, imperiya olma torpaqla ölçülmür artıq. Amma 16-cı, 17-ci, 18-ci əsrin psixologiyasıdır, sənin torpağın varsa, sən imperiyasan. İmperiya artıq texnologiyadır, elmdir, iqtisadiyyatdır, insanların dolanışıdır. İmperiya Cənubi Koreyadır. Dünyanın ən 11-ci, ən böyük iqtisadiyyatıdır balaca ölkəsi. İmperiya hətta bugün transmilli korporasiyalar. Transmilli korporasiyalar. Amazondur. Bizim evimizi... Çok güzü təsirli çalarlar. Bizim telefonlarımızın, işlətdiyimiz telefonlar Cənubi Koreyadır, sürdüyümüz maşınlar Cənubi Koreyadır, evdə baxdığımız televizor Cənubi Koreyadır. Deməli, cibimizi, qarajımızı, evimizi işğal eləyib də mədəni. İşğal budur. Razıyam. 21-ci əsrin işğalı budur. Natiq bəy, mən son olaraq bir sualı masaya yatıracağım və bunu qarşılıqlı polemika şəklində qısa da olsa müzakirəyə çıxara bilər. İzləyicilərimiz də xüsusilə qeyd edirlər bu məsələləri. Rusiya SSR-ni deyirlər ki, bərpa eləmək istəyir. Mən bununla müəyyən mədə razıyam, mən də bu fikir dəfələrlə demişəm. Nədən sonra demişəm? Üzr istəyirəm. Xatırlayırsınızsa, Vladimir Putin bir açıqlaması var idi. Jurnalistlər üçün illik açıqlamalarından biri idi, ənənəvi. Deyir ki, biz 1991-ci ildə özümüzə 12 siyahı parçaladıq. Bu çox ciddi fikirdir. Privatikanı çıxdı, qalanı hansı çıxdı. Bəli, Vatikan ərazilərə çıxdı, bizlər hamımız. Ora artıq bir şey eləyə bilməz, çünki NATO üzvüdür. NATO da Avropa Birliyinin üzvüdür, bəli. Bununla yanaşı, daha sonra Vladimir Putin bildirir ki, indi SSR-ni bərpa eləmək haqqında düşünmək sadəcə sadəlövri olardı. Ancaq bunu xəyalləmək üçün mənə kimsə mane ola bilməz. Sizcə SSR-ni yenidən bərpa eləmək mümkündürmü? Və eyni zamanda bu sualda cavab axtarıram. Qırğızıstanda biraz öncə qeyd etdiniz, həmin o pianistin tutulması Rusiyanın bir oyunuydu ki, həmin o Mərkəzi Asiya Türk Dövlətləri Birliyində iştirak edən dövlətlərin arasında da müəyyən bir haçalanma yaratsın. Yox, o Rusiyanın işi deyil, o Qazaq hüquq mühafizə orqanlarının dilatantlığından irəli gəlir ümumiyyətlə. Yəni bu ciddi bir siyasi hadisə deyil əslində. Halbuki Qırğızıstanda ciddi etirazlara səbəb olub. Bəli, çox ciddi. Konkret SSR məsələsinə gəldikdə isə,
Bizdə SSR-nin bərpası deyiləndə göz önündə canlanır ki, SSR-nin yenə eyni ad altında, eyni sərhədlər daxilində bərpa olması prosesi gedir. Yox, SSR-nin bərpası deyiləndə bu nəzərdə tutulmur. Putin də deyəndə ki, biz SSR-ni bərpa eləməyəcəyik, eləmək istəmirik. O da məhz onun nəzərdə tutur ki, yəni yeni bir SSR adında dövlət yaranmayacaq. Amma Rusiyanın apardığı prosesin özü mahiyyət etibarilə SSR-nin bərpa olunması cəhdindən ibarətdir. Yəni hansı şəkildə? Söhbətin əvvəlində qeyd etdim. Moskvanın yenidən keçmiş Sovet məkanında dominant mövqeyini, maraqlarını tam təmin etmək və bu respublikaları, Baltik respublikalarının çıxmaq şərti ilə qalan yerdə qalan 12 respublika üzərində Rusiyanın yenidən dominantlığını, hakimiyyətini təmin etməyə yönəlmiş bir siyasət aparılır. Və hal-hazırda da bu siyasət davam edir. Əslində bu siyasət SSR-nin dağılmasından dərhal sonra başladı. Əvvəl MDB qurdular. Amma sonra gördülər ki, bu MDB-nin elə bir xüsusi effekti yoxdur və burada ciddi inteqrasiya prosesi aparmaq olmur. Bir formalitədən ibarət bir forum tipli təşkilatdır. Ondan sonra başladılar bu inteqrativ ideyaları ortaya atmağa. Nazarbayevin vasitəsilə atdılar ortaya, sonra başladılar yaratmağa. Əvvəl Gömrük İttifaqı yarandı, Rusiya, Belarus, Qazaxıstan. Ondan sonra bu Gömrük İttifaqı çevrildi Avrasiya İqtisadi Topluluğuna, Sahibşistvo. Bu sahibşistvada sonda çevrildi Avrasiya bugünkü Avrasiya İqtisadi İttifaqına. Sonra eyni zamanda bunun hərbi komponenti kimi də KTMT-ni, ODKB-ni yaratmağa başladılar. Hətta təsis olunmasında biz də iştirak eləmişdik. Sonra 99-cu il o müqavilənin vaxtı başa çatandan sonra Heydər Əliyev onu uzatmadı haqlı olaraq. Yəni bu SSR-nin bərpası prosesi, yəni Rusiyanın postsovet məkanında yenidən dominant mövqələr əldə etməsi və öz maraqlarını təmin etməsi prosesi əslində SSR-in dağılmasından sonra başlayan bir prosesdir və bu gün də davam edir. İndi bu gün təbii ki, bu son aylarda xüsusilə Rusiyanın aqressivləşməsini biz müşahidə edirik. Mən onun səbəblərini bu sonuncu yazımda Bakı Research Institute, yəni Bakı Araşdırmalar İnstitutundakı böyük məqaləmdə izah eləmişəm. Bəli, o səbəbləri nədir? Yəni Rusiyanın bu mərhələdə məhz aqressivləşməsi və nəticə əldə eləməyə çalışması səbəblərini. Orada daha çox geopolitik səbəblərdən yazmışam, amma məncə burada bir səbəb də rol oynayır. Onu Natiq bəy də müəyyən qədər qeyd elədi. Yəni Putin ya siyasi ömrünün mü, ya bioloji ömrünün mü bir son baharına yaxınlaşdığını görür və doğrudan da Natiq bəy yenə qeyd etdi onu, SSR-nin dağılmasını Putin 20-ci əsrin ən böyük geosiyasi fəlakəti adlandırmışdı. İndi məntiqlə nə eləməlidir Putin? Bu fəlakətin nəticələrini, yəni dırnaq arasında Rusiya Putin üçün fəlakətin nəticələrini ən azından gücü çatan qədər, mümkün olan qədər aradan qaldırmağa çalışmalıdır da, yəni. Yəni bu baxımdan Putin çalışır ki, bu soyuq müharibənin Rusiya imperializminin maraqlarına qarşı ortaya qoyduğu nəticələri bir təftiş eləsin və oradan yəni Rusiyanın maraqları istiqamətində müəyyən bir qazançlar əldə eləsin. Buna görə bu mərhələdə Putin ciddi şəkildə tələsir və real şəkildə nəticə əldə eləməyə çalışır. Natiq bəy, son olaraq sizin də fikirlərinizi öyrənək bir məsələdə zəhmət olsun. Söhbət təbii ki, SSR-nin həmin at, həmin bayraq, həmin himn, o qırmızı oraqlı çəkizli bayrağı ilə bərpasıdır. Amma himn qüvvədədir. Himn Rusiyanın qüvvədədir. Musiqisi oradadır, sözlərini dəyişiblər. Söhbət Moskvanın canişin təyin etmək istəyindən gəlir. Yəni, Moskva canişin təyin edir. O vaxt birinci katib təyin edirdi, SSR-i var. İndi Belarusiyada Lukaşenkanı, məsələn Qazaxıstanda Tokayevi bu tipli canişinlər təyin edərək vəziyyəti idarə etmək və həmin bölgələrə birbaşa nəzarət etmək istəyir. Və bu da sizə deyim ki, hərbi gücün yerləşdirilməsi və artırılması yolu ilə olacaq. Çox təəssüf. Amma burada bir önəmli məsələ var da. İndi bu ayaqdan qərbi çox tənqid elədim, haqlı olaraq. Mən yenə düşünürəm ki, dişli siyasətinin nəticəsidir ki, bax, bu qədər məsələlər uzandı. Amma qərb daha uzun müddətli oynuyor da, yəni 25-30 illik, 50 illik proqramlar, planlar da qurur. Mən məsələn bir neçə dəfələrlə daha doğrusu müxtəlif beyin mərkəzlərində, toplantılarda, konferanslarda olanda bəzən mənə çox qəribə gəlirdi ki, insanlar ciddi-ciddi 2050-ci, 2040-cı ili müzakirə edirdilər. Məsələn, su problemi, məsələn, enerji problemi, əsasən iqtisadi yöndə panellərə qatılırdı. Amma burada doğrudan bir həqiqət payı var. Sanki belə obraz desək, Rusiyanın üzərinə o ağırlıq daşları asılır. Girlər deyirlər, o daşlar asılır. Bu, kiçik o cırtdan qondarma respublikalar kimi oldu. Əvvəl Abxaziya, Osetiya, Dnestriyanı, Donbas, Krım, Qarabağ indi Xankəndində də pul xərcləyirlər, nə bilim, məktəb tikirlər. Rus icması yaradılar. Bu, kiçik girlər idi, belə deyək.
İndi daha böyük Belarus oldu. Son bir ildə Belarus'a 6 milyard dolara yaxın vəsait verdilər. Onun geri qayıdacağı ehtimalı çox aşağıdır. İndi Qazaxıstanda oldu. Qazaxıstana da müəyyən pul xərcləyəcəklər. Sabah Tacikistan və Türkmənistan sərhədinin möhkəmləndirilməsinə də milyardlarla pul gedəcək. Silahlandırma yarışı gedir. Düzdür, indi Rusiya elan edir ki, biz daha öndəyik. Giper səs silahında daha öndəyik. Amma bu demək deyil ki, elə öndə olmaqları davam edəcək. Bu müharibəyə hazırlıq dönəmində çox ciddi şəkildə yeni silahlara pul yatırmağı da Rusiyanın bir boğazından asılır. Yəni Amerika bu soyuq müharibənin bitməsindən sonra biraz boş verdi. Zaten bu ayda yenidən Amerika başlayacak. Yenidən kısa müddətdə o kadar öyle keçəcək ki Amerika bu silahlanmada. Rusiya onun tozuna sıxılır. Söhbət ondan gedir ki bu 10 il, 15 il, 20 il, 30 il çəkə bilər. Yəni bu strateji xətt SSR'ni necə dağıtdısa vaxtilə Rusiyanın da gələcəkdə çox zəiflədər. Gələcəkdə 15 ilə, 20 ilə. Bu görünür açıq. Çünki adamların normal İqtisadi sistemi yoxdur, normal ideoloji cəlb ediciliyi yoxdur. Niyə hamı Rusiyadan qaçmaq istəyir? Hamı da qaçmaq istəyir Rusiyadan, çünki tutur boğul. Yəni cəlb edici ideyadır. Niyə hamı Avropa Birliyinə üzv olmaq istəyir? Çünki müəyyən iqtisadi, kültürel perspektivlər əldə edir, mədəni dünyanın bir parçasına çevrilir. Yəni söhbət bundan gedir ki, Rusiyanın cəlb edici hekayəsi və cəlb ediciliyi yoxdur deyə bu perspektivi də yoxdur. Amma 10 il, 15 il, 20 il biz burada həyatda yaşamalıyıq da, bu ayının qonşuları necəsə özünü ayaqda saxlamağa bacarmalıdır. Başqa yol yoxdur sadəcə. Və 15 il oturub gözləyəsi də deyilik, ayı hamımızı yisir. Ona görə də Azərbaycan da üzərinə düşən öhdəliklər, dövlət olaraq, millət olaraq, xalq olaraq ondan ibarətdir ki, biz güclənməliyik, söhbət ordudan getmir. Ordumuz güclənməlidirmi? Bəli, bu tartışılmazdır. Amma de facto deyir ettifak. Ama ordunun gücü yani tamamlamak için deyirəm. Yani Rusya təhlükəsini vermeye kifayet edilir. Kifayet etmir. Onu demek istedim. Ordu güclü olmalıdır mı? Bəli. Sen, sen Rusya ile vuruşasın zanlı xeyir. Mümkün değil. De, vuruşmak mümkün değil. Ama de facto deyir ettifaklar güclendirilmelidir. Türkiye ile de ettifaklar güclendirilmelidir. Ama hansı şartlar çerçivəsində? Burada Şahin Bey çok maraqlı bir versiya ileri sürdü. Ki ola bilər ki Erdoğanla Putin arasında yani, danışıqlardır. Amma bu da müvəqqətidir də. 23-cü ildə bilmək olmaz Türkiyə seçkilərində. Türkiyə seçkilərində nə olacaq? Böyük etmalı gələcək. Bilirsiniz də bu. Da bir illik, məsələn il yarım qalıb seçki. Bir ildən də bir il erkən də ola bilər. Hə, erkən də ola bilər. Kommersant qəzeti məsələn Rus Kremlə yaxınlığı ilə seçilən bir qəzet, Ekrem Mamoğlu'ndan bir söhbət olur. Onlar da çox hazırlaşırlar. Söhbət ondan gelir ki söhbət Türkiye'nin strateji olarak indiki dövlət başçısından, hükümetinden getirir. Türkiye'nin strateji olarak NATO'dan ayrılması, qərb dünyasından qopması mümkün değil. Sadece mümkün değil. Yani iqtisadi olarak, hərbi olarak qopması. Düzdür, kışkırmaqları var, bağırmaqları var, yani iratların bildirmeleri var. Ama toplumda o ideyaya ciddi dəstək yok. Ciddi dəstək de yoktur. Ama iqtisadi olarak Türkiye iqtisadiyyatının 54% ixracatı bugün de Avropa Birliyidir. 7-8-9% yaxını da Amerika Birleşmiş Ştatlarıdır. Hələ bunun İsraili var, onu Avropa saymırlar. İsraillə nə qədər dava eləsələr də güya. Amma sadə vaqələri son illər kifayət qədər sürətlə atıb. Yəni, bizim de facto və de jure qurduğumuz ittifakları gücləndirməyə məcburuq. Buna borcluyuq. Türk dövlətləri ilə, əsasən də Türkiyə ilə, Britaniya ilə, İsrail ilə. Amma heç kim də bizim yerimizə gəlib bizlə, Rusla vuruşmayacağını bilməliyik. Yəni, o həddə də çatdırmamalıyıq. Amma bəzi məsələlər də var ki, Azərbaycan artıq öz sözünü deməyi bacarmalıdır. İndi Şahin bəyin dediyi versiya doğru kimi belə strateji, vizyon kimi qəbul etsək, onda bəlkə bizə sərf edir ki, elə sülh müqaviləsini uzadaq, bəlkə bir 5 ildə uzadaq, bəlkə 5 ildən sonra bağlayaq. Əgər sülh müqaviləsindən sonra həmən bizim yaxamızdan tutub ODKB-yə və Avrasiya İttifaqına soxacaqlarsa, bəlkə 5 il uzadaq məsələni. Yəni, artıq strateji qərarların verilməsinə, institusional qərarların verilməsinə ciddi ehtiyac yaranıb. Azərbaycanın indiki sistemi, indiki primitiv idarə etmə modeli bunun üçün yetərli deyil və ciddi hətta təhlükələr yarada bilər. Yəni, mən də bir buyurun, təbii ki, tamamlamaq istiqamətində mən də o fikirlə razıyam ki, Qazaxıstan hadisələri də bizim hakimiyyət üçün ciddi dərs olmalıdır. Onunla bağlı da suallar var. Yəni bu hadisə bir daha onu göstərdi ki, yəni siz daxildə nə qədər güclü rejim qurursunuz, qurun. Siz müxalifəti, qeyri-hökumət sektorunu,
digər etiraz mərkəzlərini nə qədər susturursunuzsa susturun, axırda elə bir məqam gəlib yetişir ki, heç gözləmədiyiniz anda elə bir partlayış baş verir ki, bütün bu sizin yaratdığınız sabitliyin də, sizin bu yaratdığınız güclü hakimiyyət imicinin də, reputasiyasının da bir sabun köpüyündən ibarət olduğunu ortaya qoyur bu tip hadisələr. Ona görə o baxımdan təbii ki, Natiq bəyin dedikləriyle mən də razıyam ki, ölkədə həqiqi mənada real islahatlar aparmağın vaxtı çatıb, hətta keçir. Yəni bu islahat söhbətini bizim hakimiyyət çox uzatdı və məlum oldu ki, əslində bunların islahat deyəndə konkret bir doğrudan da islahat aparmaq niyyətləri yoxdur. Onlar kadr dəyişikliyini islahat deyirlər. Kadr dəyişikliyini əlini yerinə vəlini qoymağı islahat kimi təqdim eləməyə çalışırlar. Halbuki bunun islahat olmadığını hətta ən sadə vətəndaş da görür və bilir. Çünki əlini yerinə vəlinin gəlməsi ilə heç nə dəyişmir ölkədə. Ona görə həqiqətən də artıq köklü islahatlara getməyə vaxtıdır. İlk növbədə iqtisadi islahatlara getməyə vaxtıdır. Bu xammal lənətinə əsaslanan bu iqtisadi modeldən vaz keçməyin vaxtıdır. Və siyasi demokratik islahatların da vaxtıdır. Yəni biz demirik ki, birdən-birə radikal şəkildə siz demokratik islahatlara gedin və Qərbi Avropa tipli bir sistem qurun. Yox, mümkün də deyil indi ki. Biz təbii ki, hamımız başa düşürük bu regionun nə qədər mürəkkəb bir region olduğunu, nə qədər ciddi təhlükələrin olduğunu, şimaldan, cənubdan ciddi təhdidlərin gəldiyini və həssas bir dönəmdə olduğumuzu hamımız başa düşürük. Amma bu islahatları tədricən də olsa aparmaq lazımdır. Yəni məsələn, rəhmətli Xəlil Rıza demişdi, azadlığı istəmirəm qram-qram. Bəlkə də əksinə, azadlığı qram-qram verməyə başlamaq lazımdır. Yəni, bu yumşalmanı tədricən aparmaq lazımdır. Xalqı siyasi proseslərin içinə qatmaq lazımdır. Yəni, bir hakimiyyət necə ola bilər ki, öz xalqına güvənməsin? Yəni, siz müharibə apardınız və müharibədə xalqa güvəndiniz. Xalq da əlindən gələnin 10 qatını elədi və gözünü qırpmadan öz övladlarını bu vətən uğrunda qurban verdi. Düzdürmü? Yəni, heç kim narazılıq eləmədi ki, niyə bizim uşaqlarımız 7 şəhid oldu müharibədə? Heç kim narazılıq eləmədi ki, əksinə dedilər ki, lazımdırsa yenə biz qurban verə bilərik, tək ki torpaqların hamısı qayıtsın. Yəni, siz necə olur ki, müharibədə xalqa güvənirsiniz və xalqı, belə deyək də, qabağa verirsiniz. Amma müharibədə qələbə əldə olunandan sonra artıq xalqa ehtiyacınız qalmır və əvvəlki o əcaib idarə etmə sistemini daha da pis formada davam etdirirsiniz. Yəni, bu nə demək axı? Yəni, bir papaqlarının qabaqlarına qoysunlar, fikirləşsinlər də. Yəni, biz nə edirik? Biz ölkəni hara aparırıq? Yəni, bunu Azərbaycan hakimiyyəti özü oturub, öz içində müzakirə eləyib bir qərar qəbul eləməlidir də. Yəni, Qazaxıstan dərsləri də, Özbəkistan dərsləri də ciddi nəticə çıxarılası hadisələrdir. Yəni, bəlkə də Azərbaycan hakimiyyətinin həm də şansı ondan ibarətdir ki, bu cür hadisələr baş verir bizim bizə yaxın olan ölkələrdə, bizim qardaş ölkələrimizdə. Və bu hadisələr də bir növ bizim hakimiyyətin gözünün açılmasına bir zəmin yaradır. Qardaş, bir nəticə çıxarın da, İslam Kərimov öldü getdi, sonra nə oldu? Ailəsi pərəmpərən oldu, darmadağın oldu ailəsi. Bir qızını tutdular, nə bilin sonra buraxdılar, pulunu əlindən aldılar, neylədilər, nəvələri qaçdı, ailəsi darmadağın oldu. Siz belə bir gələcək istəyirsiniz Azərbaycanda da. Yəni, siz heç olmasa öz marağınızı düşünün də. Yəni, biz yaxşı xalqın, dövlətin uzun müddəti maraqlarını qoyaq qırağa. Heç olmasa öz marağınızı düşünün ki, qardaş, bu həyat fanidir, həyat, insan fanidir. Yəni, sabah mənim başıma bir iş gələ bilər, sonra mənim ailəm nə olar bu ölkədə, ailəmin gələcəyi nə olar, nə eləyərlər. Yəni, ona görə də həm də şəxsi maraqlarınız üçün siz bu dəyişikliklərə getməlisiniz. Ölkənin maraqlarını yaxşı qoyaq bəlkə ikinci plana. İlk plana öz maraqlarınızı qoysanız, yenə də sizin maraqlarınıza uyğundur bu islahatların keçirilməsi, dəyişikliklərin aparılması. Yəni öz xalqınıza güvən də, yəni bu xalq sizə nə edəcək ki? Sizi, bu xalq adam yiyən deyil, bu xalqın mədəni səviyyəsi bəlkə çox yüksək olmasa da aşağı da deyil. Yəni normal insanlardır, Azərbaycan əhalisi normal üzü yola, həqiqətən də yəni heç yeri gedib dağdası, uçurası insanlar deyil azərbaycanlılar. Azərbaycanlılar normal cəmiyyətdə yaşamaq istəyirlər. Heç olsa elementar Azərbaycan Respublikasının konstitusiyası ilə əks olunmuş hüquqlarının təmin olunmasını istəyirlər. Yəni o konstitusiyanı sizə kim yazdırıb? Xarici qüvvələr mi gəldi sizə yazdırdı bu konstitusiyanı? Dış güclər mi gəldi yazdırdı? Siz yazmışsınız da bu konstitusiyanı. Əsas hüquq və azadlıqlar 2-ci bölmə 3-cü fəsil. Bunu kim yazıb? Siz yazmışsınız da. Yazmışsınız, əməl eləyin də buna. Yəni Azərbaycan xalqı bundan artığını istəmir ki. Və hətta indiki konstitusiya da yetərli deyil. Dəfələrlə dediyimiz kimi yeni. Bəli, sistemi dəyişmək lazımdır. Yəni bu yeni padşahlıq səlahiyyətlərinə malik prezident institutu olmamalıdır. Bəli, yeni sistemə, yeni institusional sistemə keçid vacibdir və bu da bizi bir çox təhlükələrdən sığortalaya bilər.
Cənablar, hər ikinizə təşəkkür edirəm. Çox maraqlı veriliş alındı. Həqiqətən sözün əslində arasında həzz aldım günkü verilişimizdən və yenə deyirəm bir beyin fırtınası oldu. Təşəkkür edirəm hər ikinizə. Minnətdaram dəvətimizi qəbul etdiniz və öz dəyərli fikirlərinizi bizimlə bölüşdünüz. Dəyərli Reaksiya TV izləyiciləri, qeyd edirəm ki, debat iştirakçıları, siyasi şəxsi Şahin Cəfərli və Real Partiyası icra aparatının rəhbəri dəyərli Natiq Cəfərli idi. Sizlərə təşəkkürümü bildirirəm diqqətiniz üçün və qeyd edirəm ki, hazırda 16.000 şəxs videomuza daxil olub. Hər birinizə minnətdarlığımı bildirirəm. Çox sağ olun, bizi izləməyə davam edin. Hələlik sağ olun, salamat qalın. Sağ olun.